bu bizim bir hafıncı görüşümüz olmasın. Hemşe birbirini güler yüzünü görerek şad olarak meyhanaya musikiden ağzına gel. Sağ olsun hele senetkarlar ki bu seneti yaşadılar. Necel, Asen'in yaşadığı Nizami, Mollası, Eşi, Ahundi, Sarmin Aktar'dır. Gene öz karnımızın. Her sözün öz lezzeti, öz dağdı var. Her sözün öz lezzeti, öz dağdı var. Ah sana şairdeki ustadı var. Elli diyan var, balı yüz diyan var. Merfeti hep yaptı göz diyan var. Avşarandan arar ve söz diyan var. Unutmayın elçinin öz dağdı var. Unutmayın elçinin öz dağdı var. Her sözün öz lezzeti, öz dağdı var. Atakişiev İlçin Arifoğlu 1968. yıl Oktyabr'ın 31'inde Maşlara kendinde ziyalı ailesinden adam olmuştur. Atası Arif kentte sayılıp seçilen hanendelerden idi. Anası ise 50 ile yakın 187 sayılı mektebde Fransız dili fenninden ders deyirdi. Kendin toyları Arif kişisiz geçmezdi. Muğam ve gazellerin mahir bilicisiydi. Yaşımda yolmuşam hasta, daha sevmeyler gözeller beni. Sanki bir bülbül am kızıl kafeste, bana görmezdiniz ezeller beni. Ömrümle sağlıkası bir kısa yoldu. Göz yolu başınca yaz payız oldu. Kimi saraldı soldu, karışan eyledi hazırlar beni. Atasının şehre, gazele ve muğamı olan derin biliğinden behrelenerek Elçin genç yaşlarından şehriyete heves gösterdi. 1975. yılda Maşlara kasabasındaki 187 sayılı mektebin birinci sınıfını yapmıştır. Ele mektep illerinden Elçin'de şehriyete heves uyanmıştır. Ders kurtarandan sonra sınıf uşaklarıyla yarışıp zümzüme edermiş. Gözlü gül lezzeti tek, meydolu peymane değil. Eski sahiplerimin meskeni meyhane değil. Ateşi eskile yansın, gerekten aşık olan. Şengar yanmasa fervane de fervane değil. Düştü sehraya didergin dediler Mecnun'a. Eski sehrasına herkes düşer divane değil. Eskiden yarına kim zerre vefasız çıksa anlasın ey beni ki aşık-ı merdane değil. Sen de sadiklik ile adradal etsin bil ki bir vefa şairin eşar dedizane. 187 numaralı mektebin o vakti direktörü Seyyare Melme mektebde tez tez poezi geceleri geçirirdi. Yaratıcı insanları, şair ve yazıcıları davet ederdi. Bu poezi gecelerinde Elçin de iştirak eder, öz şiirlerini okuyardı. Ben hatırlıyorum ki Elçin mektebde keçirilen edebi bedeği gecelerde, hususen Cəfər Cabalı gecesinde faal iştirak edirdi. Özü kiçik de olsa şiirler yazırdı, gazeller yazırdı, biz onun şiirleriyle tanış olurdu. O derneğin meşgallerinde o şiirleri okuyordu. Şiirlerinde de neyse bir gəmginlik var idi. O mektəbi bitirib gedəndən sonra doğrudan bir iki il mən onu görmədim. Bir dəfə qəsəbədəki mədəniyyət evində meyxana gecəsi keçirilirdi. Mən də yuxarı sinif şagirdləri ilə birlikdə həmin gecədə iştirak edirdim. Elçin meyxana deməli idi. O
üzümə baxdı, çox sıxıldı, narahat oldu. Ancaq mən onu ürəkləndirdim, ruhlandırdım ki, meyxanı daha yaxşı desin. Sonra məlahatlı səsilə o gözəl sözlər qoşdu, gözəl meyxana dedi. Hamımız onunla fəxr etdik. Məktəbi bitirdikdən sonra artıq Elçin püxtələşmiş bir şair idi. Dostların, tanışların ad günlərində, əsgər gedən uşaqların yola salma məclislərində canla başla iştirak edərdi. Özü də çox istiqanlı və dostcanlı olduğu üçün heç bir məclis onsuz keçməzdi. Məhz onun bu xasiyyətdə olması tez bir zamanda onu xalqa sevdirdi. Novruz bayramı bahara bağlıdır. Keçin dövrlərdə bahar əyyami, keçin dövrlərdə bahar əyyami. Şübhəli keçiddi əziz bayramı, rəhmətli görmədi bu arzu kəmi. Onun adı parlaq şuvara bağlıdır. Onun adı parlaq şuvara bağlıdır. Novruz bayramı bahara bağlıdır. Tarixini qədimdən danışırlar, əlvanlar uşaq yarışırlar. Bayramda küslülər barışırlar, əhdi peyman düzül qara bağlıdır. Əhdi peyman düzül qara bağlıdır. Novruz bayramı bahara bağlıdır. Novruz bayramı bahara bağlıdır. Ağa Mirzə məni yaşadan elimdir, meyxananı deyən şirin dilimdir. Vətən mənim yarımdır, sevgilimdir. Koroğlu eşliyin yara bağlıdır. Novruz bayramı bahara bağlıdır. Azərbaycandır bizim yurdumuz. Düşmən qarşısında duboz qurdumuz. Allah boysa qələbə çalar ordumuz. Ümidimiz pərvərdigara bağlıdır. Ümidimiz pərvərdigara bağlıdır. Novruz bayramı bahara bağlıdır. Bir müddətdən sonra Elçin hərbi xidmətə getdi. Əskərliyi bitirib gəldikdən sonra kətdə toylarda və el şənliklərində meyxana deməyə başladı. Az bir zamanda öz rəvan, səlis və məlahətli avazı ilə nəinki Maştağa kəndində, ətraf kəndlərdə, Bakıda, bütün Abşeronda və Azərbaycanın digər rayonlarında məşhurlaşdı. Mən xahiş edirəm, hamınızdan hələ bilinələ, mən deyirəm, məndən də artıq burada bir dən söz deyəm, xahiş edirəm ki, ona qulaq asar. Yox, hələ öz qafiyyəsi ilə öz ürəyi istədiyi, necə Elçin üçün məsələt bilir. Rayon və şəhərlərdə onun meyxanaları və qəzəlləri hər bir yerdə sevilməyə başladı. Könül, nə qəribə xasiyyətin var.
salırsan günde bir sevdaya məni. Əgər mənə qarşı xoş məhəbbətin var, nə səbəbdən saldın bu qövqaya məni? Rəhm eylə mən aşiqə hələ cavana, qoyma eşq ateşi ilə od tutub yana. Sağ təmiz qəlbli o əziz ana, yetirməz dubarə dünyaya məni. Bəzən mən deyəni deməyir ürək, alıbdır canımı o gözəl mələk. Elçin, amandır bu sevdadan əl çək, qorxuram verəsən fənaya məni. Toylarda onun tərəf müqabilləri olan şairlər və söz ustadları Ağa Səlim Çıldaq, Molla Məmməd, Nizami Rəmzi, İkram, Əlbala Səyyah, Ağa Mirzə, Kərim, Bayram Kürdəxanlı, Kəbir Buzonalı və digər şairlərlə bir çox toylarda birgə iştirak edərdilər. Arifoğlu. 1991-ci ildə Azərbaycanın ilk şovmeni Qorxmaz Əlili Canzadənin rəhbəri ilə keçirilən birinci meyxana müsabiqəsində Elçin öz istedadı və şirin meyxanası ilə laureat adını qazandı. Məhz həmin ildə Qorxmaz Əlili Canzadənin rəhbəri altında Bakı Dövlət Sirkında keçirilən meyxana konsertində bir çox meyxana ustadları iştirak edirdi. Herkesin özünün arzükanı var, çıxma vurum meyxana axşamı var. Qarşıda böyük noruz bayramı var, üzül keçirdik bu novbaharları. Hoş gəlin meyxana tərəfdarları, hoş gəlin meyxana tərəfdarları, qiymət verər sözün peridarları. Bu gündə Elçinin mahnılarını müğənnilər, qəzəllərini isə xanəndələr sevə-sevə ifa edir. Hər vaxtınız xeyir olsun, hörmətli qonaqlar. Xoş gəlmişsiniz. Bugün hamı dəvətlidir. Bugün hamı səbirsizliklə gözləyir ki, ifaçılar, xatirə söyləyənlər Elçin haqqında xoş sözlərini deyəcəklər. Artıq neçə illər keçib, elə sənətkar var ki, üç gündən sonra unudulur, elə sənətkar var ki, illərlə bir dəfə ad günündə xatırlanır. Amma Elçin elə bir ifaçı, elə bir sənətkar, elə bir şair idi ki, onu hər meyxana ad gələndə, hər qəzəl söhbəti düşəndə, hər bir xoş məqam kənd haqqında söhbət düşəndə ziyalılardan, şairlərdən görün hansı məqamlarda Elçin hər dəfə xatırlanır. Çox insanları dindirsəm deyər hamısı ki, çox sadə insanıdır, sadə lövhüdür, hamını sevməyi, ehtiramını göstərməyi bacarırdı, dostluq üçün əlini uzatmağa birinci hazır idi və gecə gündüz öz üzərində çalışan bir insan idi. Atası rəhmətli Arifin xatirələrində söyləyir ki, Elçin küçədə bir nəsə hadisə baş versə onu öz münasibətini bildirəndir. Gecənin bir aləmi gördüm ki, Elçin hörlan girdi ki, biz ayətlə bir nəfər qalıb qadın xeylağı ünvan axtarı tapa bilmir. Gedim kömək eləyəm, maşını götürək gedək tapaq. Tapa bilməsə gəlsin, bizdə qalsın, övladı ilə küçədə qalmasın, kənddə əyibdir. Atası deyir, mən bir kəlmə sözümü durdum, ayağa getdim, kömək eləyəm, tapdım. Deyir, oğlumla fəxr edim ki, o düz də keçə bilərdi o hadisənin yanından. Amma kəndin adıdır, Arif ocağının adıdır. Sabah o qadın hər yerə danışacaq ki, mən getdim kənddə, Məştəqallar məni küçədə qoymadılar dayanmağa. Kömək elədilər, yardım elədilər. Bu kəndin gözəl adətləri, gözəl ənənələri var. Bu kənddə şeiriyyatı, qəzəliyyatı, muğamı çox sevirlər. Çox şairlərin adını söyləmiyorlar. Mən vaxt almaq istəmirəm ki, şairlərin sayı çox olub. Mən bir dənə onu demək istəyirəm ki, Allah Hacı Ələmdara rəhmət eləsin kitabında yazıb ki,
Azerbaycan'da eğer en afşarında esasen en teperli şairler Meştaha kendinde olur. Onun öz yazdığı sözü. Yani bedaeten söz demeye, kafiye açıp meyhana demeye her sahede şairler teperlidir. Muham ifaçlarımız olup ele bizim bir Seyyid Mir Babayımız dünyaya değer ki herçende deyirler ki işte ve Cabbar emi olup diske o vakit Grand Plasinka deyirler sesini yazdıran ama məlum oldu ki 1905-ci ildə, 4-cü ildə Mir Seyyid Mir Babayev ilk defa Sema-i Şemsi orada yazıblar, onun sesini tarixa çevirirler. Çox danışmaq olar kendi hakkında ama mən əsas məqsədim bugün Elçindən söhbət açmaqdır ki, Elçinin yaradıcılığında mahnı janrında əsas yer verməyə çalışırdı ama ömür o kadar imkan vermedi ki, o çox mahnı yazsın, çox şiirlər yazsın, qəzəllər yazsın ama ne yazıbsa hamısı sevilib. Mən indi Səidə xanım Dadaşova adlı bir müğənnini dəvət edəcəyim. O xanım öz repertuarına Elçinin mahnısını bəyənib, sevib, məhəbbət bildirib. Həm şairə, həm bəstəkar kimi demək olmaz, bəstəkçi deyək də onun mahnısını öz repertuarına salıb. İstərdim ki, elə Elçinin mahnısı ilə başlayaq. Buyursun, ansambl təqdim edəcəyim hələ Səidə xanım buyursun. Hoş geldiniz. Teşekkür ederim. Ben her zaman bak bayağı kulis arkasında derim ki minlerce yerde biz elbette ki yer almışıq mahnılarımızı seslendirmişik. Ama hemşe bir heyecan olur. Bugün xüsusilə heyecanlıyam. Hatta sesim de böyle heyecanlıdır. Çok sağ olun, var olun. Sizi salamlayıram burada. Değerli, birbirine değerli olan tamaşaçılarımızı salamlayırıq. Hoş gelmişsiniz bugünkü güne. Musikçilerimizi salamlayıram. Deyirəm ruhu şad olsun. Ürəklərdə daim yaşayan Elçin. Allah var eləsin. Meyxana ustadımız. Dillər əzbəri, mahnıları dillər əzbəri oldu. Kimsə yanlış oxudu, kimsə düzgün oxudur. Ama her halda çalışdıq yaşatmağa. Bugünkü gündə bu gözəl günü təşkil edən insanlara bir-bir təşəkkürümü bildirirəm. Çünkü layıklıdır. Bir ruhuna bir güzel alkış istirəm mən Elçinin. Allah o dünyasını versin. Qəlblərdə insan yaşadıkça ölmür. Ölməz sənətkarlar var ki, heç bir zaman ölmür. Elçin Elbəl o meyxana ustadlarındandır ki, heç bir zaman ölməz olaraq qalacaq qəlblərimizdə. Və mənə təklif elədilər bu mahnını. Mən ona dinləyəndə doğrudan da çok büyük şerefle, zövkle bu mahnını aranjman ettik. Zahid kardeşim sağ olsun, var olasız ki ve tabi onun güzel ailesi, içinin güzel ailesi bu mahnını bana havale ettiler, var olsunlar. Sizin ümidinize bırakıram artık, dinleyin. Gelsin güzel mahnımız. Pencereden bana dilberim bakar, bana dilberim. Sakit aydınlı gece,
sənətkara, meyxana ustadımızın ruhuna alqış getdir. Mən istəyirəm bu mahnıda əziyyət çəkən insanları da qeyd edeyim. Çünki klarnet ustadımız Şəmsi. Xahiş edirəm alqışlayaq. Sazda gənc ama çok çok öz sözlü demiş. Əzizə təşəkkürümü bildirirəm. Bir alqış səslənək ona da. Ve aranjmanı təbii ki Rabir Səfərliyə təşəkkürümü bildirirəm. Var olasınız bir daha. Mən bilirəm ki harda bu gözəl gün keçirsə minlik yerdə 2000 3000 ora elçini sevən hər zaman gələcək. Mən inanıram buna. Təşəkkür edirəm. Var olasınız. Təşəkkürlər. Çok sağ olun gelişinize göre. Siz baktınız evvelde bu Elçin hakkında küçücük bir senedi film diye bunu teşkil eden insanlar eziyet çekirler. Bizim Real Time stüdyosu Afşar'da tanımış bir stüdyodur. Onun da rehberi Şirzad kardeşimizdi. Şirzad Azerbaycan meyhanasının təbliğatında büyük eziyet çekip İnternet vasitəsilə, onda elə bir arxivdə elə sənət materialları var ki, yazılar, lent yazıları var ki, heç kim bəlkə evində o qədər yoxdur. Onu yaşadır və elçinin bütün yaradıcılığını onun arxivindən tapdıq, şəkilləri, sonra bəzi meyxanaçı dostlarımız təqdim edirlər öz şəxsi arxivlərindən və yığdıq. Bir balaca keyfiyyətə fikir verməyin, yəni ki, 25 ilin, 30 ilin lent yazılardır. Və bu gecənin təşkilində elə oldu ki, valla açıq deyim, əvvəldən demək istəyirəm, bu illər keçir, hamı öz həyatını yaşayır. Bir deyirsən ki, insan axşam yediyini səhər unudur. Amma elə insanlar var ki, özü üçün yox, xalqı üçün, dostları üçün yaşayır. Məşdağada bir gözəl insan var. O adam dedi ki, zəng elədi mənə ki, biz ay həci, biz belə bir iş eləmək istəyirik. 50 illik yaxınlaşır, elçinin qardaşlarıyla, Faiqlə, Şahinlə danışmışıq. Ailə təklif edib ki, biz siz də burada olasınız, Şirzad da buradadır. Biz bu gecəni təşkil edirik. Zahid qardaşımızdır. Zahid bugünkü gündə bu əziyyətimizi çəkib, bütün bu təşkilatçılığı da xanələri dəvət edəməkləyəm, uzunçləri, onu almışlar, minnətlərimizi bildirik. Zahid Həsənov, Fərhəd oğlu. Allah ona can sağ nəsib etsin. Çox can yandıran bir insandır. Mən ona öz adımdan, sizin adınızdan da, ailənin adından da minnətdarım bildirirəm. Şirzadə alqışlayıq, xahiş edirəm. Səhər saat 7-yəcən, 8-yəcən bu 2 gün yatmayıb, 2 sutkada bu işi görür, bu əziyyəti çəkir. Ona öz minnətdarımızı bildiririk. Və görürsünüz, mahnı oxundu getdi, amma mahnı illərlə yaşayır. Elçinin bir ürəyindən axan musiqi, neçə illər toylarda bu mahnı oxunub, el şənliklərində oxunub. Bugün də artıq o mahnı yeni ifaçlarının nəfəsi ilə həyata qədəm basır və ömrü uzanır. Belə mahnılarından çoxdur. Birini də istərdim ki, Sevinç xanım İmranlı bizim bu ansamblın müşahidi ilə, Sultan İnstrumental Ansamblın müşahidi ilə rəhbəri Sərdar Sultanı bizim kəndimiz. Allah ona can sağına ismesin. Alqışlayar Kərbəlayını. Və Sevinç xanımı dəvət edək, o da bir mahnı bu ansamblın müşahidə təqdim edəsin. Xoş gəlmişsiniz. Haydi
Çok sağ olun. Ansamblada minnettarımızı bildirir. Çok sağ olsun. Ezgi'ye çeşitler. Elçin cavan iken, yani 10 yaşının dili cavan uşaq değil ama Elçin öyle deyirdim öyle çok meydan gibi bir uşaq olub. Öyle cavanlığı, onun uşaqlığı ile cavanlık seviyesinde olub. Yani bir uşaq var ki söz deysen çatmır ama bu gözden, işareden başa düşen himcin bilen bir insanıdır. Ve mesle özünü idare etmeyi, mesle özünü aparmağı, dostları sevmeyi veya söylediğim gibi. Bir defa mesle ben kentte konak davet olmuştum bir toyda. Elan edildi ki Elçin geleceği bir uşağı var. 14-15 yaşında bir musibet deyir, bir musibet meyhana deyir. Ben de kalırsa yanımdaki soruşum bu kimdir böyle? Dedi ki biz Arif'in oğlu. Atasını da biz hamımız tanıyırdık. Allah ruhunu şad etsin. İçin içi Elçinliklerine öz muğamıyla İfasına xeyir dualar verib onun oğludur. Və Ağa Səlim dəvət eləyirdi. Ağa Səlim dəvət eləyirdi. Uşaq bir ağamız bir arıq bir uşaq çıxdı. İnanın mənə ki bu uşaq meydanı necə ələ aldı. Özü bir əl hərəkətləri vardı. Deyirdi elə bir ki bir-bir cəmaatı sözü ilə də əl hərəkətə qızışdırdı. Cəmaatı əl çalırdı. Özü əla sözlər tapıb deyirdi. Uşaq olasan, yəni cavan olsan belə şeirə, qəzəliyyətə hələ alışmayan bir insan, amma qafiyəni tutmaq, söz üçün ovgar olmamaq, meyxana üçün də əsas gücü, qüdrət ondadır ki, söz tapıb cavab verə bilsin. Və beləliklə, o məktəb illərində də Səyyar müəllimə də söylədi ki, sevilirdi, dostlarına meyxana deyirdi. Onu tanıyanlar, əfsiz olsun ki, çoxları burada yoxdur, imkan yoxdur, bəziləri dünyasını dəyişib, amma biz sevilirik ki, burada ona dərs deyən insanlar iştirak edirlər. Həci Oktay burada iştirak edir. Allah ona can sağ nəsib eləsin. Mən istərdim həcini dəvət eləyəm səhniyə. Yallı həci, xoş gəlmiş. Allah nə növrə rəhməsin. Buyur həci, sözü sizə təqdim edir. Salam mələkəyim, vaxtınız xeyir olsun. Mən bəlkə də yeganə adamam ki, ailəsindən başqa Elçini lap uşaqlıqdan tə axıra qədər, son günlərinə qədər tanımışam. Deməli, Elçin, çünki bu nədən irəli gəlir? Ariflə dost olmuşuq, anası ilə də Ziba müəllimə ilə. Düz 40 il bir məktəbdə çalışmışıq. 40 il, 40 il də az müddət deyil. Mən Ziba müəllimənin Elçini əlindən tutub məktəbə götürməyi mənim gözümün qabağında olur. Bu aydındır. Elçin, nə bilim, deyərdim mən ki, şair də olmuşdu. Onun bütün yoldaşları ilə, sinif yoldaşları ilə, məktəb yoldaşlarının söhbəti həmişə görərdim ki, qafiyə üstündə qurulub. Başqa söz yoxdur. Mən sizin çox vaxt uzanmıram, bir epizoda danışım, bu ilə getirməsin. 1085-ci ildə 10-cu sınıfı bulaq qutarırdılar. Bildiyiniz kimi, indi məktəbdə oxuyanlar bunu bilir də, son zaman hərbi hazırlıqdan gedirdilər hərbi hissəyə, orada güllə atırdılar, bu ilə də hərbi dərs qutarırdı. Bir günləri gəndə bir küşkülə gedirdik, mənə də bu məktəbimizin də hərbi müəllimi Ruben vardı bir. Deməli, mən onlarla getməli oldum hərbi hissəyə. İndi hərbi hissəyə mən gedəndə, bir az indi uşaqlar görünür, indi məndən bir az çəkinirdilər, bir az hörmət edirdilər. İndi burada oturanların əksəriyyəti bunu bilirlər. Belə oldu ki, gördüm ki, bir-iki nəfər uşaq gəlib. Yaxınlaşır mənə, müəllim, bir də işimiz düşüb sənə. Deyirəm, buyurun, nə işimiz var, buyurun. Dedi ki, müəllim, icazə verin, Elçin bizim üçün meyxana desin. Sonra Elçin də gördüm ki, gəldi, yaxınlaşdı, Allah rəhmət eləsin. Dedim ki, eybi yoxdur. Desin, bu şərtlə ki, layiqlı söz desin. Ancaq başqa artıq eksik ola bilir də, öz aramızda görmüşəm. Burada yeri döküb, bunu deməsin. Deməli, avtobusda bir 48 uşaq vardı. Bu
48 uşağım məndən başladı. Əvvəlcə məni bir kəlim tərif elədi ki, daha müəllimdir, daha indi bunun öz borcunu yerinə yetirdi. Sonra başladı bütün bu uşaqların hərəsi haqqında bir bənd meyxana dedi. Ancaq meyxanın nə gözəl dedi. 48-50 adam ikisinin sözü bir-birinə bənzəmədi. Bu sözü tanımaq, bu sözü yerində demək nə qədər çətindir. Elçin bunun öhdəsindən gəldi. Elçini mən şənliklərdə çox vaxt görmüşdüm. Sonra belə həqiqətən bu həqiqi mənada şair doğulmuşdu. Bu meyxana üçün doğulmuşdu. Özə ki bu sözləri hardan tapırdı? Bu qədər söz ehtiyatı bunda hardandı? Bunu yəqin ki özü bilərdi. Mən Elçin haqqında çox danışmaq istəyirəm. Ancaq sizin vaxtınızı çox almaq istəmirəm. Mən bir daha bu işi təşkil edənlərə öz minnətdarlığımı bildirirəm. O cümlədən indi yadımdan çıxdı 50 müəllim. 50 müəllim bu kətdə də nə eləmir? Bizim məktəbdə də nə eləmir? Hər il Cəfər Cavarlı gecəsində birinci gələnlərdən Əlili müəllimdir, axırıncı gedən Əlili müəllimdir. Allah onun ruhunu şad eləsin. Allah ömür versin, baxışın vaxtınızı al. Çox sağ ol, Həcəm. Çox sağ ol, Allah canı sağ olsun. Hə, yaxşı təklif oldu. Mən bu mədəniyyət evinin rəhbərliyinə də minnətdar bildirirəm ki, bizim üçün qapı açdı. Yəni şərait yaratdı. Təbii ki, belə işlər üçün yaranıb bu mədəniyyət sarayı. Və bu təklifi qəbul edək. Mədəniyyət sarayından elə bu mikrofon vasitəsilə xahiş edirəm ki, elə ziyalarımızı siyasını quraq. Elə bala-bala ayda bir dəfə ya ayda iki dəfə bizim ziyaları həm tanıdaq, həm video çəkək. Artıq YouTube var. YouTube-da hər şey görünür, qalır tarixdir. Bizim Azərbaycanda çox böyük ziyalılar olub. Məştəqa kəndində ziyalıları öz imzalarını qoyublar bu sənəddə. Sadəcə bitməz Məştəqa haqqında kitab buraxılıb. Allah Vəli müəllimə rəhmət eləsin, qaynı-qaynı onu yığdı, topladı. Həc Kamaldır, ruhu şad olsun ki, orada bütün çap olundu. Və biz hamımız, mənim atam da, mən də özüm xoşbaxt sanırım ki, cavan ikən onun kitabda qeydiyyata düşdüm və bu kəndin ziyalıları siyasında kimlər var? Hələ kimlər də var ki, düşməyib oraya. Qismət Allah onları da təkrar eləyərik. Və mən istərdim, bayaq söylədim ki, mahnı janrında ifa olundu. Bu mahnılar toylarda vaxtıyla səslənirdi. İndi artıq ekrana konsert vasitəsilə konsertlərə ayaq açır və seviləcəkdir inşallah. Güman var ki, efirdə, ekranda da mahnılar səslənəcək. Muğam sahəsində də onun qəzəllərini ifa edirlər. İşləndə adamın ürəyi çiçəklənir ki, bəli, mənim kəndimin şairidir. Çünki burada Seyid Ağa, Ənvər, Allah ruhlarını şad eləsin. İkram, Allah ruhunu şad etsin, Əlbala Səyyə, saydıqca bitməz, elə Şəfai, oğlu, ata oğul, bunların qəzəlləri deyilib, vayıl. Bunlar, valla, saydıqca da deməyə mənası yoxdur, deyir, görünən dağına bələçilir, kəndi hamı bilir ki, nə şairlərimiz olub. Allah hamısını ruhunu şad etsin, sağ qalanları da, Ələkbər Şahid də Allah ruhunu şad etsin, onların qəzəlləri ilə indi cavanlar gəlirlər. Amma elçinin ruhu şad olsun, onun qəzəlini bizim tanınmış bir xanəndəmiz, Muğam müsabiqəsində qalib və hamının tərəfindən sevilən gözəl şəxsiyyət, gözəl insan Nəcəfov Məmməd qardaşımızı dəvət edirəm. Buyursun səhniyə. Onu müşahidə edənləri təqdim edəcəyəm. Süleyman Əliyev Balabanda, indi öyrəndim adını, çünki repertuarda yox idi Balaban, amma yaxşıdır ki, Balaban mütləq xanəndənin yanında olmalı. Biz belə görmüşük halda ki, Balaban mütləq xanəndənin yanında olur, ona dəmkeş deyirlər. Amma Azərbaycanda dəmkeş yox, elə Balaban havaları, Balaban rəqsləri ifonu toylarda elə şəhliklərində. Xanəndələr də o vaxt sinistrasiya yoniki yox deyən belə alət yardımı olurdu tonikada. Və bizim tarih kamanda iki qardaşlar, ekranda da görürük. Ustad sənətkarımızın, xalq artisti Firuz Əliyevin övladlarıdır. Alqışlayaq onları, xahiş edirəm. Tarda Əli, kamanda Abbas ifa edəcək. Bu qardaşlar var olsunlar və ifasını müşahidə etsinlər. Buyurun. Müzik
Fələk cövrəyə nənəl çəkməz Nə can tənlə kənar olmaz Yanar dozəz dənar əhli Mənim təşəl əvar olmaz
düştü. Düştü sehraya dergin dediler mecnunlar. Düştü sehraya dergin dediler mecnunlar. Eşk sehrasına her kim düşer divane. Aşkın kömür
Çok sağ olun, minnettarıq. Ve hazi, benim atam vardı, söhbət elədi, Məmməd Əliyli. Allah hamının ruhunu şad eləsin ölənlərin. Ve atam da bu kətdə hörmət kazanıb. Mən də çalışıram ki, o yolu davam etdirim. Çünki böyük kətdə bu kəndin adını daşımaq, onun cəfasını çəkmək hər bir insana borc deyil. Ve biz de çalışırız ki, sahibimizi, işimizi quraq. Her yerde hürmetli olaq, sorsalar, haradansan, Ercan'da bir söz, kabul olunmaz sözü haradansan, deyirler, Azerbaycanlıyıq. Ama ben nereden soruşuram, yaxşı adam görürüm, deyirəm, sən haradansan. Yani bileydi, bu yaxşı insan haradan, hansı olacağından da onu tanımaq yaxşıdır. Çünkü her kendinin yaxşısı da var, pisi de var. Allah pisdən de canını sağlasın, pis işlerden uzaqlaşsın. Ama yaxşı insanlarla kent de fəxr edir Azerbaycan'da. Ben 1915'ci de böyle bir hatır olmuştu, 2 dakika vaxtımızı alacağım. Deməli, bir məqalə çıkmıştı ki, familiyalar hakkında bir nəfər yazmıştı ki, nə baxdırsan biz Azərilər daşıyıcıq Rus familiyası. O, Vievski, belə adlar, Ərəblinski, Qəmərlinski belə adlar vardı. Sonra Həmidov, Mamadov, İvanov belə gedirdi. Cəfər Zavurlu da o vaxt gedirdi, Cəhbarzadə, atamla Bəhtəz Zavurlu, atam da Əlizadə belə gedirdi. Yani o vaxt familiya yok idi, kətdə götürmürdüler. Atam insanlığa da gelende elə özü üçün Əlizadə dedi ki, familiya yoxşasın. O vaxt demirler, Əli oğlu deyirdiler. Məşədə Əlinin oğlu idi. Nə baş uzardım, bu Cəfər çağırır atamı ki, gəl biz bir yenilik eləyik. O da xoş deyir rəhməti, yenilik eləmək deyir. Bir Azərbaycanlı familiyası fikirləşək. Familiyamızı gəl zadələri tollayaq. Zadə Cənubi Azərbaycanda, Şimali Azərbaycanda o farsların fərqləndirmək üçün onlar iynə gedirdilər. Həmidi, Xəlili, Cəlili belə gedirdilər. Xəlil, Həlil. Və Azərbaycanlılar isə zadə götürmüşlər. Yəni Məmməddən olan Məmməd zadə. Gəl eləyək, biz də Li familiyasını götürürük. Atamla ne dedim, atam dedim Əli. Hə, deyinə Əlili, mən deyilim Cəhbarlı. İlk familiya belə yarandı Azərbaycanda, o familiya. Sonradan oldu Qafqazlı, Osmanlı, belə familiyalar gəldi, aktörlər. Amma 37-ci ildə bunların hamısını başladı gütməyə ki, bunlar qeyri-əcaib familiya oxşayır. Atam deyir, sonra sabadlanandan sonra bildi ki, Lili məkana əlab olunur, adam familiyasının olmaz. Məştəğalı, Qobulu, Şəkili, Lı, Li, Lu belə kətlərə əlavə olunur, amma adam insan adına əlavə olunmur. İndi mən bunu deməkdə məqsədim odur ki, illər keçdi, mən bilməzdim ki, atamı o vaxtı yeganə 37-ci ilindən 40-cı il, 47-ci ilə 10 il KGB-də siyahıdır, qeyri-Azərbaycanlı familiyalar olub, atamı güdüblər ki, bu nə işlə məşğul olur və o zülüm çəkib bu familiyaya görə. İndi qərar çıxandan sonra 93-cü ildə ki, bütün Əliyevlər olsun Əlili, bizim familiya olduğu milyon şey. Və ona görə mən belə qərara gəldim ki, familiyamızı dəyişək, natam ruhu da bağışlayar. Mən Əlili Canzadə götürdüm. Əlili familiya Can Azərbaycan bizə aiddir. Zadədir ki, Əlilinin canından olan, yəni bizim şəcərə budur. Əlbəttə istədim Əlili Can eləyəm. Sonradan dedim ki, bu taciklərdə gedir axı, Rəhmancan, Əkbərcan. Bu dedilər Əlilican, bu da Tacikistandan gəlib. Ona göre biz öyle karara geldim. Əlili Canzadə kimi gedirəm. Mənim atam ruhu bağışlayar ve bu fərqlənmək için biz insan adamlar həmişə özünə məxsus familiya götürürük. Ve bugünkü gündə bunu deməkdə məqsədim ki, bu gecənin aparıcısı mən qorxmaz Əlili Canzadə. Böyük şərəf duyuram ki, mənə bu məclisi havalı ediblər. Ve elçinin yaradıcılığından danışmaq için sözler təqdim edeceğim. Ama bir mahnı ifasını, 2 dəqiqəli bir mahnı dəvət edeceğim o hanımı. Görün, vəziyyətə baxın ki, bu mahnı artık estrada formatında, estrada səhvisində değiştirilib, yazılıb. Ben onu YouTube'da gördüm, Zahid mənə təqdim edildi ki, biz belə bir qız qəşi oxuyub, yaxşı oxuyub, baxdım, hoşum geldi. Zahid de sağ olsun təşkilatçı kimi. Tez 2 dəqiqədə zəng eləyir, dəvət elədi. Bugün de İradə xanım Mehrini dəvət edirik səhniyə, elçinin mahnısını yeni aranjmanda sizə təqdim edəsin. Xahiş edirəm alqışlarınızdan qarşıda İradə xanım. Teşekkür ederim, sağ olun. Hoş geldiniz. Sağ olun, hoş gördüm. Burada olmağımdan fəxir duyuram. İstəyərdim ki, bu gözəl, o böyük insandır. O böyük insandır ki, o gözəl nəğməni mənə şəxsən özəl olaraq mən onu qulaq asanda hiss elədim ki, bu insanın ürəyi çox doludur. Düzdür, onu biraz başqa üslubda oxumuşam. İnşallah ki, mən ondan o dünyada halallaşaram.
Sevə sevə inşallah oxuyacağım. Mən fəxr edirəm ki, mən bu Azərbaycan torpağındanam. Və belə gözəl insanların mahnısını oxuyuram. Hər birinizə çox sağ olun deyirəm. Yaxşı ki var, çox sağ olun. Təşəkkür edirəm, müzikçilərimizə də minnətdar. Çox sağ olun, minnətdarım, sizə də can sağlığı arz edirəm. Lider telekanalının nümayəndələri burada çəkilər, sağ olsunlar, gəliblər, dəvət alıblar. Yəni bu gecələri işıqlandırmaq üçün televiziya, media böyük ehtiyacımız var. İndi hamını dəvət edəndə gəlmir, imkan dairəsində olur, vaxt olmamış. Sağ olsunlar, vaxt tapıb gəliblər. Həm kəndi hörmət ediblər, həm də mərhumun ruhunu şad edib. Alqışlar yaxın Lider telekanalının əməkdaşlarını. Çox sağ olun, minnətdarım. Bayaq bir müəllimə söz təqdim edim, indi ikinci müəllimə istərdim söz təqdim edeyim. Bizim fars dil müəllimi Hacı Nizami burada iştirak edir. Hacını salamlayıram, can sağlığı arz edirəm. İstərdim ki, Hacı də bir kəlmə söz deyirdi. Çox istərdi Hacı. Çünki xatır danışan çox olsaydı, deyərdim Hacı, daha dincəl əziyyət verim sənə. Amma ehtiyacımız var da, bir var şəxsən görən danışır, bir də var yığışmışıq. Biz çoxumuz sizə ehtiyacımız var sözünüzə, ya Allah Hacı. Buyurun. Akşamınız xeyir olsun. Hamınız xoş gəlmişsiniz, siz də xoş gəlmişsiniz. Elçini mən də şagirdim olub. Ona görə bu ilə özüm də fərqli durur. Adətən şagirdlər müəllimi ilə fərqlidir. İndi iş belə düşür ki, biz şagirdlərimizlə fərqli edirik. Elçin çox istiqanlı idi. Bir kiçik xatirə danışım, bir yerdə kənddə gəlin götür deyə dəvət eləmişdi. Belə oldu ki, mən də gəldim, gördüm Elçin meyxanadır. Mən içəri girən kimi Elçin meyxanını kəsdi. Dilər ona davam elə, nəsə gördüm, baxır mənə, dedim Elçin, heç nə rahat olma, buyur meyxanımı davam elə. O müəllimlik şagirdi, o qaldı məktəbdə. Elçinin öz dəstə xətti vardı. Onun gözəl bir xüsusiyyəti vardı ki, meyxanatçılar onu yaqı ki, məndən yaxşı bilir, sözü təkrar eləməzdi. Təkrara deyəndə bir şey haşiyəyə çıxım. Bir dəfə burada adı çəkildi, Məhməd müəllim məni göndərdi Abdullah Şagın oğlu gilə Əli Ağa Vahid haqqında bir məqalə yazacaqdı. Mən də getdim ora, belə oldu ki, Şagın oğlu məni dəvət elədi içəri, buraxmadı, dedi, bir izqan çay iç, belə söhbət eləyirdi qadi. Orada kiçik bir epizod danışdı, dedi ki, atam məni göndərdi Dağlı məhəlləsinə, o vaxt maşın zadı yoxdur. Dedi, get müşbüyü götür, gəl. Mən də getdim, müşbüyü götürdüm, gəldim, gördüm burada Səməd Vurğun, Süleyman Rüstəm, Əli Ağa Vahid, bir də Ağa Hüseyin. Buradadılar. Çörək zadı yedilər, başladılar meyxana deməyə. Qafiyyəni də dedi mənə, biri balaca, biri miyana, biri böyük. Qafiyyəsi buydu. Bir xeyli qafiyyə deyəndən sonra bunlar Müşfiq, sonra Süleyman Rüstəm, Səməd Vurğun qaldılar bir kənarda da onlar demədilər. Birdən Ağa Hüseyin atıldı ortaya. 2-3 dəfə onun jesti idi, əlini belə elədi ki, apardım. Vahidə nəsi qalmışdı. Dedilər ona necə oldu? Dedi Vahidə ki, sən təkrar elədin. Bir saatdan çoxdur meyxana deyirlər, Vahid harasısa orada təkrara yol verib, bu əl üstü onu tutub və ustadın böyüklüyünə baxın ki, o təkrarı daha təkrarı. Elçin də meyxana deyəndə öz dəstə xətti var idi, ən böyük xüsusiyyəti də o idi ki, təkrar. Çox istiqanlı, gözəl bir səbəb də o idi ki, müəllim ailəsində böyümüşdü. Mən də bu yaq Hacı Oqtay müəllim qeyd elədi ki, onun valideynlərini laf yaxşı tanıyırdım, biri ilə bir yerdə axıra qədər işlədim. Sonra Arif müəllimlə də laf yaxın münasibətimiz var idi. Bir istəsəz bir şeydə kənara çıxım. Adətən deyirlər ki, böyük arenaya meyxananı Nizami Rəmzi götürdü. Belə eşitmişəm, amma əslində Vahidin 40-ı keçirilirdi, 40-ına az qalmışdı. Burada səfərin putqası vardı, oradan proqram aldı, gördü ki, orada yazılıb ki, meyxana da Vahidinə əlaqədər bir tədbir var, anosta da vermiş ki, Həcqazım Ələkbər şahid. Və Həcqazımla Ələkbər şahid radioda demək bir veriliş apardılar, qafiyyə də belə idi ki, gəl tutaq qafiyyə.
Qafiyəsin vahidin, qoy eşidək bir də səsin vahidi. Bu ilə ilk dəfə mən elə bilirəm, ondan qabaq bəlkə olub. Hə, olub, mən bunu eşitmişəm. Hər halda bir daha çox sağ ol deyirəm gələnlərə də. Kaş özü burada olaydı. Sağ ol. Çox sağ ol, Ercin. Allah ruhunu şad etsin Ercin'in. Bilirsiniz, mənim üçün də deyirlər ki, meyxananı ay belə səhniyə çıxartdı. Yox, mən səhniyə heç nə çıxartmamışam. Meyxana mənə kariyəm, elə Allah mənə qüdrəti verməyib. Meyxananı, bir alim var, adını demirəm, yaxşı insandır, yaxşı alimdir, amma biz yerli pərəstliyi ilə adamı biz yaxşı gəlmirdi. Mənə də qınırlar ki, sən çox məştəqa, məştəqa deyirsən, kəndi ziyalılar adını çəkəndə ki, frəkiz, frəkiz məştəqalıdır. Siyahı böyüdükcə oxuyanların, artistlərin deyir ki, ola bilməz bulanmışsa məştəqalıdır. Deyirəm ki, namusu yoxluyun, arxiv yoxluyun. Deməli, biri qayıt ki, yazıb kitabda ki, ilk dəfə Nizami Rəmzi səhniyə meyxana çıxardır. Mən ona qayıtdım, deyim ki, mənim qardaşım, biz Əlağabahat harada deyib? Səhnədə deməyib bəyən meyxana, Əlağabahat bəyib küçədə tindi deyib, çayxanada deyib. Əlağabahatda bir dənə kitabı var, 1925-ci ildə köhnə, mən özür istəyirəm bu fars dili bilən dostların, insanların yanında, mən də az çox biraz oxuya bilirəm, yəni fars dilində, yəni o əlif ilə, ərəv qrafikası ilə. Orada yazır Əlağabahidin satirəki teatrında dediyi meyxanələr. Yazdığı meyxanələr. Deməli, satiriki teatr olub 1920-ci ildə. Orada Əlağabahat 25-ci repertuar yazıb meyxanələr üstündə. Və orada da meyxana yazılmayıb, meyxanə. İndi belə deyirdilər. Vaxt oradan rusca başladıq meyxana deməyə, çayxana deməyə. Və Avaz Mirzə Şərifzadə də aktor yazıb xalq arasında ki, bu meyxanələri biz redaktə eləmədik xalqın dili ilə olduğu kimi. O Mirfaşa ilə Əl-İslamın da orada meyxanələri, orada da yazıb ki, biz redaktə eləməmişik, ləhcə nə var, onu saxlamışıq. İlk dəfə səhniyə Əl-İslam Mirfaşa, sonra onların kitabı çıxıb 19-cu ildə, onlar səhnədə deyiblər, Əl-Əqabahat deyib səhnədə, atam rəhməti deməli o vaxtı, haşiyə çıxın vaxtı, uzanım bir dəqiqə, deməli, tiyamaşalar göstərəndə bufet zəd yox idi ağa çıxmağa, indiki kimi şərait yox idi. Atam da deyirdi ki, biz burada pauzalar neyini? Atam iki variant təklif eləmişdi ki, bir güləşçilər, bir də meyxanəçilər. Deməli, daha öz kəndidir, gedirdi bundan, tapırdı burada meyxanəçiləri, gətirdi orada səhnədə. Elə ki, pərdə bağlanırdı, bunlar çıxırdı səhniyə. Güləşçilər güləşirdilər, orada səhnədə dekorasiya deyişirdi. Sonra meyxanəçilər çıxırdılar, meyxana deyirdilər, o baxdı, udurdular zalı, səhnənin arxasında dekorasiya deyişir. Yəni, bunu atam rəhməti danışırdı, bunu Həcaq Abbasımın xatirələrində də var, dilindən də işitmişəm, qonşu olmuşuq. Yəni, bu o vaxt olub. Meyxana səhniyə, ekrana da ilk dəfə Ağzəhanım Çıldaq, Heydar Əliyev o vaxt hakimiyyətə gələndə başladı Noruz bayramlarına bir geniş yer verdi və televizorlarda çağırardılar. Ağzəhanım yanında bir iki nəfərdən 3 kubret, 4 kubret meyxanədən, meyxana üstündə digər şehirlər, yəni Noruz mövzusunda danışar, çıxışlar edərdi. Sonra kinoda Məhəmməd səsi orada faktı, bu deyilən faktı və 54-cü ildə də mənə Məşədə Ələsən Allah can sağ ol nəsib eləsin, Allah ömrünüzü nəsib, o da danışıb ki, biz orada Yaşıl Teatrda səhvləniz orada çıxışlar olub. Neysə, yəni bu uzatmağında məqsədim olmasın, yəni bu hacım dediyi sözü təsdiqləmək istəyirdim ki, bizim kəndin özünün özünə əziyyəti var, zəhməti var. Və bugünkü gündə mən istərdim dəvət eləyən Həlimə xanımı, muğam ifaçısını, gözəl ifaçımızı, yenə də həmin bu cavan ifaçıların, musikçilərinin müşahidə ilə bir muğam təqdim etsələr və qəzəllər, qəzəl bizim mərhum Elçin Atakı şiirindir. Alqışlarla qarşıya xahiş edirəm.
hepimiz eşkin, o yâre her an vardır. Ki varlıklara sahiptir, varlıkları yaradır. Kudretine çatan kudret, bir kimsede yok asla. Çatan kudret, bir kimsede yok asla. Kudretli bu alemde yalnız o hükümdardır. Hoşbeht o kestir ki bu zamanımızdan.
Sözü yaşadan xanəndədir. O vaxtı xanəndələr çox müraciət edirdilər. Ələq Vahidə, o vaxtın qəzəl xanlarına, Seyid Ağaya ki, bizə qəzəllər verin, ki, yeni repertuarı deyişik. Bu da bir yenilikdir, repertuarda eyni qəzəlləri oxumaq. Axır xanəndəni biz bezikdiriz cəmaqdan keçir, nə qədər eyni şey yuxarlar. Amma təzə qəzəl oxumaq da çəsindir. Bugünkü gündə bu ifaçılar bu qəzələ təzə həyat verirlər. Muğam üzərində ifa edirlər, sağ olsunlar. Və bir nəfər də ifaçını istərdim dəvət eləyəm. O tanınan bir ifaçıdır, sevilən bir ifaçıdır. İnandırıb sizi ki, necə o dilə fitri istedad olur. Sizin Elçin uşaqkən, erkən yaşından meyxana deyirdi. Bu çox meyxanaçılar elə vaxt ki, məşhurları tanıdırlar, atdan saymaq istəyirlər. Onlar elə deyirlər ki, 13 yaşında, 12 yaşında artıq meyxana deyirdi. Və bu gündə də elə insanlar artıq öz sənətinin üzərində mükəmməl dayanıblar. Yəni, uşaq ilğından sevib gəlib və ucalıblar. Bu ifaçı da sənət ailəsində böyüyüb və özü də gözəl insan, gözəl dost, gözəl ifaçı. Bu gözəl sözlər ona layiqdir. Nurlan Əzizbeyli. Alqışlarla qarşıya xahiş edirəm, buyursun elçinin. Çox sağ olun. Mahamısını ifa etsin. Hamınızı xoş gördük. Bugün hamımıza bəllidir ki, Elçin qardaşımızın ruhuna hörmət əlaməti olaraq bu gözəl tədbirdə iştirak edirik. Bu gözəl tədbirin araya ərsəyə gəlməsində hər bir əziyyəti keçən kəxslərə dərin minnətdarlığımızı bildirərək gürültülü alqışlarımızla və Elçin qardaşımıza qəni-qəni rəhmət diləyək. Allah rəhmət eləsin, məkanı cənnət olsun deyək. Təbii ki, hamımız söz xiridarlarımızın gözəl miras qoyub getdiyi əsərlərindən, qəzəllərindən, şeirlərindən deyək bəhrələnmişik. Mən də bugünkü gündə çox şadam ki, bu gözəl məclisdə iştirak edirəm. Elçin qardaşımızın həm musiqisi, həm sözləri olan Sən Gedəni Sevgiləm adlı bir mahnını. Təşəkkürlər. Var olasınız. Bir daha Elçin qardaşımıza Allah rəhmət eləsin. Var olun. Çox sağ olun, Nurlan qardaşım. Çox sağ olun. Allah səndən razı olsun, minnətdarıq. Və yax, gecəmiz başlayanda o kiçik sənədli filmdə böyük əziyyəti çəkilmiş bir sənəd əsərində bir nəfər şəxsi gördük. O insan üçün onu sevənlər darıxır, onu sənəsinə aşıq olanlar darıxır. Çünki illərlə onu arzulayıblar bu kənddə. Qonşu kəndlərdə həmişə arzulur ki, yavər dayı gəlsin, yavər dayı gəlsin. Onun bərtəvirləri, dillər əzbər olub, onu seviblər. Həm insanlığını, həm sadəliyini, həm təvəzzükarlığını, o insan haqqında nə qədər xoş sözlər desəyib Allah azdır. Allah ruhun şad eləsin, böyük hörmət, böyük ehtiram qazanıb bu kəndlərdə. Və YouTube-larda da onun let yazıları var. Yine nə yaxşı ki, bu let yazıları var. Nə yaxşı ki, bu videolar çıxdı. Çəkildi, tarixə qaldı. O vaxt kiçik audio kasetlərdə idi. İnanırım sizə ki, nə qədər böyük sərbət o kasetlərdən getdi. İndi onları axtarıq, tapa bilmirik, qədrin bilməyənlər. Tolladılar o kasetləri, yəni övladları daha doğrusu tollayar, özləri yox. Çünki onlara sevə-sevə insanlar yığmışdılar və həyat elə getirdik ki, indi biz onları da axtarıq, tapa bilmirik. Bu iki gündə deyirik ki, yavər kişinin Allah ruhunu şad eləsin, onun yadigarı, bizim əzizimiz, atasının davamçısı,
ve sevilen Fail kardeşimiz mesle iştirak edir. Şair oğluna, şaire söz təqdim edir. Hoş gelip meclisimize Fail kardeşimiz. Buyurun. Xahiş edirəm alqışlardan qarşılayın. Çok sağ olun, teşekkürler edirəm alqışlarınıza görə. Ve bir daha teşekkürler bu meclisi, bu tedbiri yaradan təşkilatçılığında her bir zahmeti olan her bir kese öz dərin minnettarlığımı bildirirəm. Ve xüsusən de o cümleden bu Mədəniyyət Sarayının rəhbərliyinə de minnettarlığımı bildirirəm. Elçin, güzel insan, o buna layıqdır. Meyxana yurdu şehir, sənət ocağı maştağa, üç min il dürer yana, salıb sorağı maştağa. Bu kənd çox sənətkarlar yetirib. İstər alimi, istər şairi, hər bir sahədə gözəl incəsənət xadimləri və şairlərin içində, meyxanaçıların içində Elçin xüsusi bir yer tuturdu. Allah onun ruhunu şad eləsin. Və burada qeyd olundu, atam Yavər onun haqqında bir müstəzad vəznində bir şeir yazıb. Ondan çox yox bir iki beyt istərdim sizlərə çatdırım. Sonra öz yazdığım bir qəzəl vardı elə 24 il bundan qabaq. Allah onu rəhmət eləsin. Ey nuru verən cümlə cahan mahi təbanə, bi misli yeganə, qoydi şuara əhlini heyhat yana yana, düşdi bu nihanə. O şairi görməz daha bu maştağa kendi, o qanlı kəfəndi, ölümü nə insaf ilə qıydın bu cavanə, şair xəqanə. Qoydun ananın, həm ananın, atanın qəlbinə yarə, vurdun ananın, həm atanın qəlbinə yarə, düşdü bu azarə, qoşuldu gedən kərbana o ruh-i qətarə, getdi o diyarə. Ya Rəb, sən özün bu cavanın ruhunu şad et, zülmündən azad et. Ədlin eləsin həşridə elçiyinə nəzarə, tək səndə düçarə, fir cümlə mələklər desin aləm, amin buna ya Rəb, zamin buna ya Rəb, bi şübhə ki kam almadı getdi o məzarə, rəhmət sədə zarə. Cənnətdəki o rövzə-i rizvan da onundur, qılman da onundur, ruhi gedəcək bağı behiş gülzar-ı baharə, çıxmaz o kənarə. Bu misralar Yavər Şüvalanlıya aiddir və istərdim mən şükürlər alqışlarınıza görə. Ölüm ağdandı ama getdi cavan elçinimiz, növcavan şairimiz, təbir rəvan elçinimiz. İlahi bəs nə oldu, nöş bizi ağlattı fələk, getdi üqbaya bizim aman zaman elçinimiz. Vahidin yadigarı Ağa Səlim ustadı idi, həm Molla Məmmədi etmişdi əyan elçinimiz. Onun əmkarı Kərim Ağa Mirzə, həm də Vüqar, hanı bəs onlar içrə işıq saçan elçinimiz, gözəl qəzəllərinin şahidi Həcmail idi, sinəsi muğam qəzəl şeiri roman elçinimiz. Ömrü toylarda onun keçsə də ya Rəb əfsus, görmədiyi öz toyunu qaşı kaman elçinimiz. Necə ki yad olunur Füzuli Sabir Vahid, xalqın dilində gəzər zaman zaman elçinimiz. Getsə də cismi ruhu hey dolanır başımıza, eşidir bizləri üqbada hər an elçinimiz.
ölməyibdir, yaşayır. Çünki sənətkar ölməz, yaşayır failə qəlbimdə nihan elçinimi. Sağ olun, çox sağ olun. Bir daha minnətdaram və sonda başınızı da ağrıdıram. Bir qəzəli hələ müstəzad vəznində yazmışam. Hələ yəni bura gəlməmişdən bir 2-3 dəqiqə bundan qabaq. İzzətlə girərdi rəhiməyxanəyə elçin, toyxanəyə elçin. Vurmuş bəzəyi sözlə həmən xanəyə elçin, həmxanəyə elçin. Əfsus ki, kam almadı ol sevgili yardan, ol nazlı nigardan. Çox şeir yazıb gözləri məstanəyə elçin, cananəyə elçin. Bənzətmiş onun qamətini sərvi çinarə, bir hurə işarə. Dönmüş qara zülfündə onun şanəyə elçin, divanəyə elçin. Oxşatmış o gül arizini mahitabanə, bir şuxə nişanə. Bənzətdi dahan içirə dişin danəyə elçin, dürdanəyə elçin. Fail hərə bir ad qoyub aləmdə elində, bu xəlq dilində. Layiq bilib elində Mövlanəyə elçin, Mərdanəyə elçin. Allah onu bir daha qəni-qəni rəhmət eləsin. Allah sizləri var eləsin, gələn qədəmləriniz var olsun. Bir daha ruhu qarşısında baş əyirəm. Allah rəhmət. Çox sağ ol. Minnətdaram hər bir şəxsə kim bugün əziyyət çəkib gəlib burada iştirak edir və ürək sözlərini söyləyir. Və istərdik ki, yenə də bir qəzəl səslənsin. Mən bir dəfə veriş hazırladım. Efirdə, onun münava, belə bir veriş eləmişim ki, müasir meyxanada çalışan meyxanaçıların yazan qəzəllərinin musiqi üzərində, muğam üzərində səslənsin. Əfsus ki, o verişi çox ömür vermədilər. Çünki dedilər ki, bizə lazımdır ki, burada qıybət olsun, meyxana qırğın, meyxanaçılar dedilər, qırğ bir-birinə vur, ki, dalaşdır, yalandan küstürgünə reklam olsun. Dedim, valla o da mənləndir, bu da mənləndir. Mən necə sağ qolumu, sol qolumu qırğın müsibətə qaldırım. Olmur. Yəni, biz sənətə ilə gəlməmişik, kimizə küstürük, kimizin davi ilə yalandan at çıxardaq. Çalışmışıq ki, sənətə xoş sözlərlə hörmət qazanaq. Və bugünkü gündə də o adəti elə bir ki, bərpalayırıq ki, bugün, bu gecədə məhz elçinin qəzəllərinə müraciət edib, şairi yad edirik, onun qəzəllərini muğamda yaşadırıq. Şirzad qardaşımızın da bu rəhbəri ilə Real Time Studiyası ki, çəkəcək, çəkir daha doğrusu, təqdim edəcək bir bütətdən sonra efirdə, YouTube-da. Orada artıq bu qəzəllər daimi ömür qazanacaq, çünki elçini sevənlər, onun yaradıcını sevənlər bu gecəyə baxdıqca o qəzəlləri dönə-dönə dinləyəcəklər, o bizim başqa ifaçılar da bəyənib bu qəzəllərə müraciət eləsin. Və Fərid Quliyevi dəvət edirik, xarş edirik, buyursun bu məhzə. O da musiqi qonağımızdır, xoş alqışlarımızdan qarşıya xarş edirəm və müşahidə edir bizim Əliyev qardaşları və Ramonda Süleyman, buyursun. Thank you.
hoş mehabbetim var. Ne sebepten saldın bu kavgaya beni yabalay olacağım. Soyun ayırsam yine duman gel
gəlmədik şişəyə nəzər sal Gör necə boylanır dağlardan qartal Hər yetən günə şişəyə nəzər sal Quzular otlayır yamacda xal-xal Örpəyini bağlı soyuda yarsam Quzular otlayır yamacda xal-xal Örpəyini bağlı soyuda yarsam Bilmirəm çən nədir duman üstünə Yaxşı baxın o nədir dərədən Çox sağ ol, Fərid, minnətdarım. Məşdağa kəndi bayaq Fahir qardaşımız dedi, şairləri ilə, musiqiçiləri ilə, bəstəkarları ilə, bəli, bəstəkarımız da olub, Rauf Hacıyev, Allah rəhmət etsin, bizim Həcağa Basıq aktorumuz teatrının yaranmasında böyük əziyyəti olan bir şəxs olub, Həcağa Basıq bu eləşdiyimiz yer onun adını daşıyır. Və çox rejissorlarımız, aktorlarımız olub, saydıqca bitməz. Yəni, bizim üçün fəxirdir, hər birin ruhu şad olsun, əllərin, yerdə qalanların canı sağ olsun. Və meyxana əsas yer tutur, Bəşdağda qəzəliyyət əsas yer tutur. Meyxana janrını burada ustadlar yanında yetişirdilər, amma vaxtında kluba yığışardılar, klublar, bu həmin klubun köhnə vaxtında bu yığışıb məşq edərdilər, deyişərdilər. Və bu klubu yaradan insanlar sağ olsunlar, əllərinə sağlıq ki, belə bir təzə kəndçin klub tikdilər. Amma mən arzu edərdim ki, 1000 nəfərli yolu idi, çünki böyük kənddir. Bura 1000 nəfərli konsert salonu tikiləyirik. Qismət Allahdan bizim hörmətli prezidentimizə, onun xanımına Allah can sağlıq versin, qismət olsun. Bəlkə də burada böyük bir klub tikiləcək, böyük bir mədəniyyət sarayı tikiləcək, vaxt gələcək. Olimpiya mərkəzi yeniləşəcək. Çox bizə yeniliklər gözlənilir. Allah qismət eləsin ki, o arzularımızı çatsa, çünki bu kənd layiqdir böyük mədəniyyət sarayına. Çünki mədəniyyət ocaqla çoxdur burada. Mədəniyyət ailələri, mədəniyyətə qulluq edən ailələr çoxdur. Və bu klubun dərnəkləri, müxtəlif dərnəkləri var. O dərnəklərdən biri də meyxanə dərnəyidir ki, yığışırlar, burada məşq edirlər. Ona rəhbərlik edən bizim hamımızın tanıdığı Tərlan Xəlilovdur, söz sənəti belə bir ad qoyublar dərnəyin. Yığışıb burada məşq edirlər, özlərində işləyirlər, əruz da öyrənirlər, deyişmənin yollarını söz axtarıb tapmağın o prosesləri yaşayırlar və onlar çoxdur sayı. Bugünkü gündə onlar da istəyirlər ki, bu klubun adından həm də meyxana qənət basan, ayaq basan birinci qədəm basan cavanlar adından elçinin ruhunu şad olması onun iki şehrinə müraciət ediblər. Siziblər ki, təbrik eləsinlər. Dəvət edirəm Elşən Məmmədov və Nurlan Əzimov. Buyursun, zəhmət olun, sağlıqlarınızla qarşıyaq. Biz də salamlayırıq hər kəsi. Allah ölməz sənə karımız, elçinə rəhmət eləsin. Biz də onun şeirlərini, qəzəllərini, meyxanlarını sevə-sevə dinləmişik. Bu gün də sizə onun şeirlərini təqdim edirik. Sənin şad günündə, bu xoş məqamda aləmə nur saçsın, çırağın ey dost sevinclə qovuşsun bu arzukamda hər dostum, hər gələn qonağın ey dost bürüsün məclisi, dostun şən səsi Coşsun şəlalə tək həyat nəğməsi Sən ol gözəlliyin mücəssəməsi Gəlsin əsrlərdən sorağın ey dost Görəsən dostlardan daim sədaqət Səninlə yar olsun sevin səadət El oba bəsləsin qoy sənə rəğbət Xuda özü olsun dayağın ey dost Xoşbəxt ol üzünə gülsün ruzigar Ömür gün gülşənin olsun laləzar 100% qış ötsün, gəlsin 100 bahar
artsın günü gündən növrağın ey dost. Fərəh bəxş eyləyər bu cami billur, satsın bu məclisə ziya, şəfəq, nur. Saqi sağlıq desin hər şəxsə məqdur, piyalə gəzdirsin solsağın ey dost. Elçin arzuluyur dostun özünə, şadlıq sevinc gülsün daim üzünə. Qapınca açıqdır qonaq üzünə, bərəkətli olsun ocağın ey dost. Bərəkətli olsun ocağın ey dost. Mən də Allah-u Teala'dan rəhmət diləyirəm ustadımıza. Qəbri nurla dolsun inşallah. Allah Quran-ı Kerimdə sözlə danışır. Söz əhli də müqəddəsdir biz üçün. İnşallah ustadımızdan bir vətənimiz haqqında bir qəzəl var, onu deyəcəm. Göz yetirib tarixə saldım maraq, zənn eləyirdi bizə vardır dayaq. Tarixə bax, 70 il bundan qabaq zülm edib hakimiyyət Azərbaycana. Müstəqillik olub düz iradəmiz, keçmişimizdən qalan ifadəmiz. Dahi Məmmədəmin Rəsulzadəmiz uzatdı şan şöhrət Azərbaycana. Əbədi yaşasın bu milli bayrağın, baharda gül çiçəklidir yaylağın. 9 iqlimi var ana torpağın, nur saçır bu təbiət Azərbaycana. Bu odlar diyarı adlanan vətən, ölkədə böhran yarandı qəflətən. Müsəlman qardaşlarıq hər ölkədən, göndərildi sərbət Azərbaycana. İslamiyyət xalqa böyük ad oldu, xalqımızda dini eytiqad oldu. Mədrəsələr, məscidlər abad oldu, layiqdir bu şəriət Azərbaycana. Xəzərdə neft buruqlarını qurubdur, könlüm iftixar hissi ilə dolubdur. Milli ordu keşiyimizdə durubdur, göstərir çox xidmət Azərbaycana. Çox ölkələr düşübdür marağımıza, buraxmarıq düşməni torpağımıza. O ki qaldı, o ki qaldı doğma Qarabağımıza. Olub olacaq qismət Azərbaycana, olub olacaq qismət Azərbaycana. Sağ olun, Allah razı olsun. Sağ olun, minnətdar sizə can sağlığı. İndi isə sözü təqdim edirəm bizim hamının sevdiyi, artıq ekranlarda sevilən, öz sənəti ilə özə ustad ailəsinə dünyaya gəlib, valla mən bir söz deyim, balaca hər şeyə çıxacağım. Bəzi xanəndələr deyirlər ki, bakiyyətlərdə səs oxuyan yoxdur. Mən onlara dedim ki, başa düşmədim, bizim əzanları bəyəm süzü çağırıblar, atoz oxuyub, yoxsa başa düşmədim. Necə olur, bizim Səma Şəmsi, bir şeydir, bir baba bir oktav aşağı oxuyub, Kəvli Hüseyin bəyəm heyratını, Rahavı bəyəm bir oktav aşağı oxuyub. Bizim xanəndələrimiz olur, bizim gözəl, sadəcə olaraq onlar səhniyə gedməyiblər. Biz o din müsəlmançılığından biz çəkiliblər deyən, özlərini itaf ediblər dinə. Allah hamısının canını sağlasın, bu bizim yaxşı xanəndələrimiz olub, ifaçılarımız olub. Şurada bir adət idi ki, dəvət edərdilər, deməli, toya xanəndə, xanəndə orucunun məhrəmində məcciddə nohələr oxuyardı, məhsələr deyərdilər, amma şeydirsə, toy günlərdə, adı günlərdə sənətin yaşadardı. Yəni, hər sahədə xalqına qulluq edərdi. Bu Şuşada da adət vardı, Bakı kətlərində də vardı. İndi biraz az, biraz çox kimdir səhnə, o hər adam çıxmırdı səhnəndə. Sağ olsun, hökumət neçə illərdir bu şəraiti yaradıb. Və Hacı Aqilin övladı, Məlikov Hacı Aqil, Allah ona can sağlığına nəsib etsin, gəldi, getdi, zirxahlıq elədi ki, mən ifa eləməyəcəm, nasazam. Allah onu kömək olsun, bizim hamımızın dostumuz, sevimimiz, övladı da Hüseyin Məlikov bugün qonağımızı sözü təqdim edək. Buyursun, xoş gəlib. Hər şey qalanmışlıyaq. Thank you.
Sen olmasan beni insan edemeyim.
bunun... Sonra da səhri zamanı yetirmez dübare. El insanlar var ki onlar dübare yetişmirlər. Yüzyılda bir defa yetişirlər. Allah için ruhunu şad etsin. Mən məclisimizə bir şəxsi dəvət etmək istəyirəm. Bu tez-tez bu ekranlarda görürük onu. Ama her gün, bir hafta 5 gün görürük. O insanın Azərbaycan xalqı həm savadına məhəbbəti var, həm özünə, şəxsiyyətinə, danışığına. Xəzər televiziyasında səhər açanda doğrudan da insan iki nəfər gözəl aparıcı görür ki, qulaq asmağa dəyər, informasiya bolluğu, danışıq səlisliyi, söz üçün olgar döyürlər. Yəni, hər sahədən desin, hər iki aparıcı söhbət edir, tamaşaçıları elə bir evinə qonaq gəlir. Doğrudan da bizim üçün deyirlər ki, aktorlar qonaq gəlirlər. Biz də qonaq gedirdik. İndi isə qismət olub ki, həmin insan öz ömür gün yoldaşı ilə bahəm efirdə bizi sevindirir, bizə bütün dünyanı təsvir edir, bütün xəbərləri bizə çox böyük zövqlə, çox böyük ləzzətlə təqdim edir. Və bugün bura özü dedi ki, mən sizinlə burada gələm, iştirak eləm, çünki biz bilməzdik ki, onun elçinə belə məhəbbəti var, amma xoşbəxtdir, sevilir ki, elçini Həmid müəllim dəyərləndirib buyurub. Xoş gəlib Həmid müəllim, alqışlarla qarşılayaq. Məştağa kəndində doğrudan sənətdən danışmaq, sözdən danışmaq insandan təpər istəyir. İndi bilmirəm, indi təpərim buna çatacaq, çatmayacaq, ancaq hamınızı salamlayıram. Mən meyxana sənətli, şeiri, qəzəli, əruzu çox sevirəm, bilirəm də nədir. Sizə bildirim ki, doğrudan çox adam bunun qədrini bilmir. Əslində, meyxananın biz heç vaxt qədrini bilməmişik, yaxşı dəyərləndirməmişik. Sifarişlərimiz də meyxanaçıya və meyxana sənətinə hərdən aşağı səviyyədə olub. Yəni, yüksək səviyyədə bir sifarişlər versəydik, daha böyük sənət əsərləri görərdik. Nəyə görə mən bunu deyirəm? Çünki dünyada bədahətən şeir demək ənənəsi bir gün heç yerdə qalmayıb. Bu doğrudan da belədir. Bəli, qədimlərdə şeir həmişə sinə sənəti olub, sinə. Yəni, cəmaat nəfəsi çəkib və şeiri deyiblə, bu dünyanın hər yerində olub, unudublar indi. Heç yerdə bədahətən şeir yoxdur, dəqiq deyirəm. Bir dənə Allah Taala bu vergini, bu nə bilim, qeyradı bir istedadı məhz Azərbaycana verib, Bakıya verib, Məştağa kəndinə verib, çünki bu sənət həmişə buradadır. Yəni, bunu kimdən istəsəz, bunu bu yaxınlarda mən Avropa alimlərinə danışırdım, gözləri dörd oldu, doğrudan belə şey var. Doğrudan biz bunu çox belə hallandırmırıq, başlayırıq çox vaxtı belə ki, məsələn, mətbəximizi çox tərifləyirik, ancaq məsələn, meyxana yaddan çıxır. Meyxananın qədrini bilin, ona yaxşı sifarişlər verin. Bu dünyada yeganə burada qalıb, başqa yerdə yoxdur. Buradan da silinsə, demək, dünya itirdi. Yəni, dünya bədahətən şeir demək sənətini itirdi, keçdi ancaq qələmlə şeir yazmağa. Niyə görə mənə elçinə bax, bu cür niskilli münasibətim var, onu da sizə deyim. Məsələ ondadır ki, meyxana sənəti uzun müddət yasaq idi. Yasaq idi, qadağan olunmuşdu. Sovet dövrünün son günlərində ki, bax, meydan açıldı, bəli, meyxana deyin. Bax, bu meyxana sənətli ikinci dəfə doğmaq. İkinci dəfə cəmiyyətə təqdim eləmək, özü yüksək səviyyədə buna imkan yarandı, buna fürsət yarandı. Ancaq bir məsələ vardı, hansı şəxsiyyətlər, hansı simalar bunu eləyəcəkdi ki, bunu ikinci dəfə gətirəcəkdilər geniş auditoriya qarşısına. Şükür, şükür olsun ki, Məştağı kəndi, Bakının digər kəndləri bu cür istedadları tapdı. Bunlardan da biri bizim Elçin Atakişiyev idi. Mən əvvəl onun səsini eşitmişəm. Özü mən sizə deyim ki, mən əvvəl onun səsinə fikir vermişəm, heç dediyi sözlərə yox. Və inandırıram, birinci dəfə qulağı asanda gözümdən yaş gəlib. Bilmirəm nəyə görə, ancaq ki, hiss elədim ki, gözlərim doldu. Doğrudan da çox niskildi bir səsi var ki, o səs qeyradı idi. Yəni, Azərbaycan sənətində belə bir səs mən inanmıram bir də olsun. Mən haçan eşidirəm, elçinin səsi gəlir o dəqiqə özümdən asılı olmayaraq. Gözlərim dolur. Bu təkcə onun o nakam ölümü ilə, nakam həyatı ilə bağlı deyil. Onun səsində doğrudan da neyse izahsız bir niskil var, izahsız bir ağrı var. Və buna görə də mən bu kətdə ki, bu cür istedad yetişdirilib, onun qədrini bilim.
yine de diyorum ki, ben niye göre buraya geldim? Geldim ki tezeden elçini yetiştirmiş mihiti görüm. O senetkarları görüm. Ben sevinirim ki artık meyhana Azerbaycan'da nice diğerler özüne pasport kazanıp öz verilişlerimde de ben hem işim. Işık tutmuşam bu senete ve inandırırım ki ben bir defa elçini ancak gördüm. Bir sarda gördüm. Sırk'ta o vakit Vahid Xeyriye Cemiyeti neyse bir meyhana bir böyle yarışması düzelmişti. Özde Sırk'ta öyle bir meydan idi. Dairevi. Ha, geldiler meyhanacılar biri de o idi. Bu onda bir defa görmüşüm onu. Onda da doğrudan valih oldum onun istediğine, söz demek kabiliyetine. O vakit artık sözlerine kulağı astım. Evvel sesine kulağı asmıştım onu. Yine de diyorum, gördüm yok abi bu söz demeyi de çok böyle berkeden oğlandı. Heyif. Heyif doğrudan da istedat sahipleri bilir ne kadar yaşayır. O bilir Allah Ta'ala ölüm Allah'ın ihtiyarındadır. Eğer Allah onu bizim içimizden tez götürdüyse görünür öz məsləhətiydi. Beləydi. Ancaq o 26-27 yaşında da dünyasını dəyişib buna baxmayaraq görün necə miras qoyub. Gün bugün biz hamımız gəlmişik. Kimin başına gəlmişik? Elçinin başına gəlmişik. Onun sənətinə yenə də deyirəm. Siz ki bu meyxana sənətini diriltdiniz, ona ikinci nəfəs verdiniz, bunun gələcəyi çox parlaqdır. Siz görəcəksiniz ki, Azərbaycanda meyxana getdikcə öz dairəsini genişləndirəcək. Ola bilsin ki, bütün dünya da bir gün bu sənətin dəyərini versin. Hələ ki, bax, tək-tük adamlar verir, biri mən. Məsələn, ilk dəfə meyxananın dəqiq qiymətini bu baxımdan ki, bu dünyada yekdir. Bunu mən demişəm, doğrudan deyirəm və çox baxmışam ki, heç kim qabağımda da bir söz deməyi bacarmıyor. Beləliklə bu sənəti saxlayın, bu sizin kəndinizin şərəfidir, gələcəyidir. Sizi dünyaya bəlkə də çıxardan alə, bax, bu sənət olacaq. Çox sağ olun, Məşlar Cəmatı, ki belə övlad yetişdirmişsiniz. Çox sağ olun, minnətdaram. Və İndi isə növbəti ifaçını dəvət edirəm. Hamının tanıdığı, hamının sevdiyi öz, o da erkən yaşlarından meydana, sənət meydana atılıb meydan girir deyirlər bizə. Meydan girir eləyən və böyük-böyük xanəndələrin önündə söz deməyi bacaran, söz deyib öz ifalarını günü-gündən inkişaf etdirib bir möhürləyən və sevilən bir ifaçını Aygün xanımı beyleri davet edirəm. Sizin alkışlarınızla buyursun. Hey!
Gezirem sen de ben, ahtan alam düzünü dünya.
yolda mən ah, kesənlər gəzirəm sağ orda mən gəzirəm solda mən meydangir olmaq başqa şeydir. Elsin də belə idi rəhmətli meydanda girən kimi meydan qızışırdı. Baxın bu balamanın səsi Günəşli Süleyman dadı. Biz əgər bu iki konsertdə bu balaban bu qədər səsləndə, əgər hər bir Azərbaycan konsertində bu 25 ilə səslənsəydi, dünyada bilər də ki, balaban Azərbaycana aiddir. Biz çox pis, az qiymət verib az yer ayırırıq. Bu iki gündə bu balabanı yaşadan insanlar, ümumiyyətlə hər bir musiqiçi minnətdarını deyirəm ki, hər bir burada yerləşənlər və biz baxıb zövq aldığımız musiqiçilər var ki, onlar belə baxırsan ki, alətdir də, həmişə elə bilir bir alətdir, amma o aləti alət edən, aləti tanıdan, dünyaya sevdirən
Baxırsan, zərb alətidir, qoşa nağara deyirdik, amma adı zərb alətidir. Görün, bu aləti sevdirən və ardınca ordu toplayan, neçə-neçə insanlar onun yoluyla davam etdirmək istəyən bizim Zərbəliyev qardaşımız, xalq arzısı burada iştirak edir. Xoş gəlib, səfa gətirib. Çox sağ olun gəlişinizə görə, hörmətinizə görə. Mən sizə can sağlığı arz edirəm, uzunum biraz olsun. Siz böyük sənətkarlar müşahidə eləmişsiniz. Siz Zeynəb xanımı müşahidə eləmişsiniz ki, daha dünyanın elə yeri yoxdur ki, Zeynəb xanım qədəm basmasın və sizsiz də qədəm basmayıb. O ansambla ruhu can verən, qida verən siz olmuşsunuz. Siz ansambl olub və o ritimləri yaşadan, ritimləri oynadan, zalı lərzə gətirən siz olmuşsunuz. Mən sizə can sağlığı arz edirəm. Bir daha minnətdaram ki, bugün burada varsınız. Bir vaxt ümumiyyətlə sənətdə varsınız. Can sağlığı arz edirəm. Və meyxanadan danışmışıq. Az yer verdi DJ ilə meyxanaya. Az yer verdilər. Yox. Biz istedik ki, şairin görünməyən tərəflərini göstərək, qəzəl tərəflərini göstərək. Çünki muam sahəsində onu təqdim edək. Mahnılarını təqdim edək ki, bunlar bugün, bu gecədə tarixə qalsın. Çünki onun meyxanələrinə saatlarla danışsaq bitməz. Onu bugünkü gündə canlı görən insanlar azdır. Yəni onunla bahəm meydanda olub, söz deyib, onu şəxsən tanıyıb. Belə insanlar artıq azdır. Kərim Allah can sağlığı nəsib eləsin, Allah şəfasını versin. Həci Kərim olub, Həci Ağa Mirzə olub, Allah ona can sağlığı nəsib eləsin. Burada Qopun kəndindən bizim hamımızın tanıdığı, sevdiyi Vüqar qardaşımız burada iştirak edir. Xoş gəlib, səfa gətirib, alqışlayaq qonağımızı, dostumuzu. Bizim cavan ikən meydana tolunanda o da çox erkən gəlib sənətə və gözünü açıb görün kimləri görüb, böyük sənətkarları Elçin də görüb. Bizim Vüqar Əbdəlov, Məştəğalı kəndimiz, Allah ona can sağın, əsir və sağın, alqışlayaq. Bizim mübariz burada Kərbəlaya iştirak edir. Allah ona can sağına nəsib etsin. O da meydanda bu ustadları görüb və onlarla qismət olub dəyişmək. Ağa burada iştirak edir, Kərbəlaya ağa. O da Məştəğada tanınan, sevilən bir insandır. Və bu iki gündə bu ustadlar. Biz qərara gəldik ki, ancaq elçini görənləri dəvət eləyir. Çünki əgər desəydi, bütün meyxanaçılar burada zalda olardı. Çünki onun sənətində bütün meyxanaçılar hörməti bəsləyib. Bütün Azərbaycanda olan meyxanaçılar. Amma biz belə qərar gəldik ki, 4-5 nəfər elçini canlı görənləri dəvət edirik. Vüqar müəllim, buyurun səhniyə. Həcə Ağa Mirzə buyursun səhniyə. Kərbəlay Mübariz buyursun səhniyə. Vüqar, biz Məşədidir, Allah ona Kərbəlaya qismət eləsin, buyursun səhniyə. Ağa Kərbəlay buyursun səhniyə. Alışları gözləyirlər. Axşamınız xeyir olsun, dostları xoş gördük. Allah elçinin ruhunu şad eləsin. Elçindən də əvvəl həmişə bizim qohum qardaşda xeyir iş olanda axsaqqallarımız, böyüklərimiz tapşırardı ki, gedin görün Arif dayı filan vaxtda bekardı, bir yana söz verməyib. Allah Arif dayının ruhunu şad eləsin. O ailəyə elçin gilə, faiq gilə, şahin gilə halal çörəyi yedirtib. Bir də rəhmətli Ağa Səlim Nizami, Molla Məhməd həmişə deyirdilər ki, elçin meyxananın bülbülüdür. Öz canım üçün. Allah rəhmət eləsin, ruhu şad olsun. Mən icazə versin, ağa bir söz deyim. Ağa Səlim bir dəfə mənə qeyddi, hamımızı biz gedirdik. Ağa Mirzə də Allah şahid olub söhbətin. Qarabağa bir dəfə apardım onları, xahiş edim, gedik əskərlərə konsert verək. Orada dedi ki, sən bu xodla getsin, sən vahid yadigarı olarsan, o qədər səndə şeylə, qəzələti, gücü var. Allah ruhunu şad eləsin. Və bayaq Həcə dedi ki, təkrar xoşlamaz, şehirdə təkrarçılıq məməzdir. Mən bir hadisənin şahidi olum, onda elçin yoxur dünyasını değişmişdir. Bir toyxanada yığışmış bir 20-yəcə meyxanəçilər, rəhmətin bir sadıqdır oradaydı. Allah onu da ruhunu şad eləsin. Allah onu ruhunu şad eləsin. Biz onu heç unutmayın. Və
Meyxanaçıların ən pis vaxtıdır ki, təkrar oldu elə bir əsəbli ki, mən əziyyət çəkib söz tapıram, sən təkrar edirsən mənə, nədə meyxana deyənsən sən. Ona görə xoşlamır. Bir gün məqamı deyəsən, ağa hirsləndi ki, gəlin belə eləməyədə. Qafiyyə atlar ki, hər kim ki təkrar elədi deyənsən, inanımsa o 20 meyxanaçıdan desəm 15-i bəlkə işitməyim. Axırı 2 nəfər qaldı. Bir Ağa Mirzə qaldı, Həci, bir də Mirsadıq. Bunlar ikisi deyişdilər. Axırda Mirsadıq nəsə utdu. Udmaq deməzdi, çünki axırı qalan 2 nəfər də özü böyük şeydir. Çünki söz tapmaq çətindir. Özü meydan qılışır, 20 dəqiqə, yarım saatdir meyxana deyirlər. Allah onların ruhunu şad eləsin. Amma bugünkü gündə mən bu meyxanaçılara dəvət elədim. İndi məqam qaldı ki, elçinin yadigarı, qardaşı oğlu. Adını daşıyan bir övlad var ki, qardaş öz... Faiqin, gəl oğlum. Adı da Elçindir, familiyası Atakişiyev. Yəni dəvət edib demək istəyirəm odur ki, bu insan, Allah saxlasın, indi Allah bu gözəl balaya bir təfər də verdi, bir sinədən demək də qismət idi. Çox belə yaraşıqlı, dur burada oğlum, mənim balama. Mən, sənə can sağlığı, ailənə can sağlığı, əmilə, əmiyə, qardaşa, yəni Şahinə, Faiqə can sağlığı arz edirəm ki, onlar ocağı yaşadırlar və həmişə o ocaq seviləcək. Oyun olsun, sən də ucalasan o ocağın adını öz sənətinlə, hansı sənətə sahib olacaqsan, onunla ucalasan. Buyur, səni dinləyirik. Bugün əmilçinin 50 illik yübreyinə həsr olunan tədbirdə İştirak edən bütün insanları dərindən salamlayıram. Mən düzü bu əmək tədbirdə iş görən, zəhmət çəkən bütün insanlara ailəmiz adından öz minnətdarlığımı bildirirəm. Mən böyünəm, sevinirəm, həm də kədərlənirəm. Sevinirəm ona görə ki, əmək yubiley gecəsi bu cür təntəli qeyd olunur, bu cür hörmətli qonaqlar yığışıb bura. Kədərlərim ona görə ki, əmmə için hal-hazırda bizimlə deyil. Amma ruhu şad olsun, başqa əfsuslar olsun ki, əmmi görmədiyim üçün onun haqqında ətrafı danışa bilmirəm. Lakin istərdim ki, onu meyxanasından bir qafiyə deyim və hörmətli meyxan ustadamız bu qafiyəni davam etdirsin. Şairə, var sözüm aləmdə mənim xar olmaram. Əl ayaqdan olaram, mən dili bimar olmaram. Mən bir üzr istəyirəm, söz demək üçün xatirə hansız yüzsüz başlayayım. Olmasa ki, söz vermək mütləqdir, çünki siz onu canlı görmüşsünüz. Mən də salamlayıram bugün zalda toplaşan hər kəsi. Burada eləşənlərin böyük əksəriyyətiylə bayaq elə koridorda da görüşəndə burada eləşənlərin çoxu elçini, sinif yoldaşları, ətrafı, məhəllə uşaqları, onlar bizdən də daha çox bələddilər elçinə bir yaxın kimi, qohum kimi, əziz kimi və xatirələrimiz var. Hələbisi ilə bir xatirələrimiz var. Allah rəhmət eləsin elçinə. Mən bir kəlmə bunu demək istəyirəm ki, əvvəla Qorxmaz müəllim, siz də sağ olun. Bugün burada tədbirdə iştirak edən bizim kəndimizə bu adı tutub, elçin adını tutub gələn bütün insanlara təşəkkür edirəm. Şirzada təşəkkür eləmək istəyirəm. Bu gözəl arxivlə, hansı ki bunu heç yerdə heç kim görməmişdi, birinci biz gördük. Yəqin ki, bu gecəni YouTube-a da yerləşdirəcək və burada iştirak elə bilməyən insanlar da buna sevə-sevə baxacaqlar. Zahid, Allah şahiddir ki, Hacı İbrahimə xüsusi təşəkkür eləmək istəyirəm. Hacı, çox sağ ol. Alışlayan bu insanları. Heç kim unudulmur, heç nə yaddan çıxmır. Belə bir şüar var, bunu bütün qəhrəmanlar üçün işlədirlər. Əslində, Elçin də bu meyxananın bir qəhrəmanı idi. Elçin də bu meyxananın bir Ağa Səlimdən sonra mənim üçün şəxsən bir cığır qoyan insanlardan biridir. Biz onunla çox yol yoldaşı olmuşuq. Rəhmətlik həmişə məni daha çox sevirdi. Ona görə ki, biz də musiqiçi ailəsindən idi, Qorxmaz müəllim. Mənim də atam Tarzan idi, onun atası ifaçı sənətkar idi. Haradasa ailələrimizdə bir oxşarlıq var idi. Ondan əlavə Elçinin futbola böyük marağı var idi. Mən də uşaqlıqdan futbola böyük maraq göstərmişəm. Yəni, haradasa ortaq nöqtələr var idi. Mən o vaxtı sizə bir şey açıqlayım ki, mən indi başa düşdüm ki, Elçin məndən 6 yaş böyük olub.
O benim kabağımda öyle bir yol gedib ki, ben öyle bilirdim ki, ağamızda kimi, Kerim kimi, Allah şefa versin, Kerim'e de bir alkışlar gönderir buradan, Kerim'e de Allah şefa versin. Ben öyle bilirdim ki, öyle ağamızda kimi, Kerim kimi, Ağa Serim kimi, onlar ben, o elçin de benden bir neçe yaş büyüktü. İndi bugün 50'dir, mende de 44-45'e yakınlaşıb. Ben hele indiyecen hiss eləməmişdim ki, o menden cəmi 6 yaş böyük olub. Çünkü o 6 yaş böyüklüğüyle mənə elə gəldi ki, 20 yaş menden böyüktü ve ustaddı. Həmişə de ustad olarak xatirəmdə qalacaq. Allah rahmet eylesin. Həm olsun, şey olsun, əziz örmədi, maşlağa qəsəbə cəmatı. Bu tədbirdə kimin zəhməti varsa hamısına baş əyirəm. Elçin unudulan şair döyür. Mənim Elçinlə tanışdığım 87-ci ildə Qobudan tanımışam onu. Onda mən meyxana demirdim. Amma arzum olub ki, Elçingiliyinə meyxana deyim. O vaxtı Molla Məmməd idi, rəhmətli Yəlbala səyyah idi, tez-tez yığılardılar Qobuda. Qoblu mehman meyxana ustadının evinə. Orada meyxana yığıncaqları keçirilib. Allah rəhmət eləsin hamısına. Molluya da, Əlbalıya da, mehmana da, Elçinə də. Belə oldu ki, bir dəfə Məştağa gəldim. Məştağada hamının yaxşı tanıdığı bir köhnə kişilərdən biri var idi, Həzi Seyf Ələmi. Allah rəhmət eləsin. Qılıncının qəbzəsi də kəsirdi, irəli də arxası da, elə bir hökümlü kişi idi. Dedi, bacı oğlu hardansan, dedim Qobudan, dedi, baxarıq da Meyxanova. Yəni, gəldim, ayaq açdım Məştağa kəndinə. Amma bunun səbəbkarları Molla Məmməndən Elçin oldu. Allah rəhmət eləsin hər ikisinə. Çox sağ olun ki, Elçini bu şəkildə yığılıb, Elçin bundan da daha artığına layiqdir. 30 dana belə salon olsa, ora cəmaat sığışmaz. Elçini bütün Azərbaycan istəyir. Biz çox şey görüb götürmüşdük Elçinlə. Elçinin tək meyxanası döyürdü. Elçin yetimlərin, məzlumların, kasıbların toyundan qalmayan oğlan idi. Özü də yığdığı şabaşın da yarısından çoxsun toyda gedib, qoyub gedirdi. Belə bir insan idi. Onu xarakterinə görə çox istəyiblər. Yəni, mənim özümdə o xarakter yoxdur, amma onda var idi. Eşq olsa Elçinə, Allah ruhu şad olasın. Mən bir dənə də söz deyəcəyəm, bu Meyxana sözü. Deməli, Allah Nizamiyyədə rəhmət etsin, bunun adını demək lazımdır. Molla Məmmədə Allah rəhmət etsin, Ağa Səlimə, Ağa Hüseynə, İkrama, Əlbala Səyyəhə, Həzi Kazımaz, böyük ustadlar olub bu kənd. Bir sadıq da Allah rəhmət etsin. Və Nizami Rəmzi gələndə kətdə bir xüsusiyyət vardır. Yad görən kimsəyiz düşürdülər meyxancı üstünə, onu təkləməyə, güc göstərməyə, qorxuzmağa. Elçin həmişə çəkilərdi, o təki qalanın yanında dayanardı. Qoymazdı, olardı ondan və qoşa-qoşub deyişərdi. Yəni, qonağa belə hörməti vardı. Ona görə onu çox sevirdi Nizami Rəmzi və həmişə məclislərdə onu ilə çox olub bir yerdə. Allah hər ikisini rəhmət etsin və sözü təqdim edək. Bax, bu gözəl ustadlara, buyurun. Allah rəhmət eləsin, hələ Elçin qafiyə verdi bu qar. Necəl, başlayaq oynan. Elçinin qafiyələri ilə papırı bilmir. Mən dili bimar olmaram, əl ayaqdan olaram. Mən dili bimar olmaram, əl ayaqdan olaram. Mən dili bimar olmaram. Şairəm var sözüm aləmdə, mənim xar olmaram. Orçaqları Vüqar Ağa Mirzəydi, Kərim idi. Ustadı Molla Məmməd idi, Ağa Səlim idi. Elçini tanıyan bilir sənətdə Elçin kim idi. Neçə illər desəm də o cür sənətkar olmaram. Neçə illər desəm də o cür sənətkar olmaram. Əl ayaqdan olaram, mən dili bimar olmaram. Şairəm var sözüm aləmdə, mənim xar olmaram. Rəhmətli Elçin o vaxt olub mənim dayağımda. O hələ hindi yecən yaşır mənim sorağımda. O vaxtı onun bir dənə sözü qalıbdı qulağımda. Mən acından ölərəm, xəlqə mərd mazar olmaram. Mən acından ölərəm, xəlqə mərd mazar olmaram. Bəl ayaqdan olaram, mən dili bimar olmaram. Şairəm var sözüm aləmdə, mənim xar olmaram.
kafiyesiyle ömrü verip bade kafiyesiyle sade deyip sade kafiyesiyle aklım kesenden gezirem sade mən axtarıram düzlüğü dünyada mən axtarıram düzlüğü dünyada mən aklım kesenden gezirem sade mən axtarıram düzlüğü dünyada mən axtarıram düzlüğü dünyada mən Onun düşmemişti gözünden Hoşum gelip var dediği sözünden Bu kelimeni de eşitmişem özünden Aşıkı canandı maraklandıran Şairi meydandı maraklandıran Aşıkı canandı maraklandıran Şairi meydandı maraklandıran Yaşa karmaca Elçin dost idi neçə el oveynan Mehriban idi qohum əqrabeynan Mənim qafiyəm dediyib babeynan Axtarıram yaman şairlərin Axtarıram yaman şairlərin Elçin eşqi duyan könüllər dedi Elçin eşqi duyan könüllər dedi Diyecen şekli bu eller dedi Bir kafiyesi de vardı diller dedi Şirin kalamsan mene neyni yersen Şirin kalamsan mene neyni yersen Benim balamsan mene neyni yersen Oydu şirin meyhana söyleyerdi Ölkenin toylarında qeyni yerdi Ayacı sağ olsaydı hindi diyerdi Dillenginen dilü çağırdım seni Dillenginen dilü çağırdım seni Elçi korkmaz duvar hayala dalıbıdı Söz demeyle zeferler de çalıbıdı Bu kafiye de elçinden kalıbıdı Yaşı adamdan dur otur Hürmetin olsun ay bala Kedri ve yaşı bilginen Kıymetin olsun ay bala Yaşı adamdan dur otur Hürmetin olsun ay bala Bugün elçin için yüreğimiz göyneyibdi O ele şair meydanda göyneyibdi Toçlu o behrinden bu cür deyibdi Eğleşen de yer bir bil Dur demesinler sana Danıştın da aşığı bir bil Zır demesinler sana ha, O elçinin büyük hürmeti vardı Sesinin xüsusiyle lezzeti vardı Kalbinde bir torpaq hasreti vardı Vermərəm ay erməni Gözəl Qarabağ sənə Etibar eyləmək olmaz Ana torpaq sənə Dostları qəbul etmiş zarafatını Bu məclisdə çox görürəm bıratını Bu kafiye ile vurubdu peçatını Maştağada meyhana icadı var Her sözün öz lezzeti, öz dadı var Alkış düğün bizde beledü terbiye Gene bizim destedür bizim mafiye 30 yıl qaba qovdu deyib kafiye Ya beni öldür ya da əğyar sen Heç vaxt unutma perverdigar sen Ya beni öldür Ya da əgyar sən Heç vaxt unutma pərverdigar sən Elçin fəxirdir bu şair adıma O da belədiydi bu istedadıma Vüqar bir qafiyesi düşdü yadıma Bir aşıqəm yara məhəbbətim var Mənim ruzigara məhəbbətim var Mənim ruzigar məhəbbətim var Elçin ara gedib zəfər çalıbdı Elçin ara gedib zəfər çalıbdı Sənətdə gör bir necür ucalıbdı Dedikləri elə yadımda qalıbdı Meyxanada əlmə bahana düşdü Bir də quşum vardı dumana
düştü. Bir de kuşum vardı dumana düştü. Hamı bu adı sorak sorak deyibdü. Elçine eliyib maraq deyibdü. Ağa Mirzə 20 il qabaq deyibdü. Qoydun bizi getdün buna həsrətdür ay elçin. Sənsiz yaşamaq bizlərə dəhşətdür ay elçin. Dostun bu ağa Mirzə nigaran qala bilməz. Dostun bu ağa Mirzə nigaran qala bilməz. Onsuz de ki şair yeri cənnətdür ay elçin. Onsuz de ki şair yeri cənnətdür ay elçin. Elçin şəfəqin hər yerdə saçıbdu. Tamaşaçı görəcək uzaqdan qaçıbdu. Sirkdə bir dəfə başıma oyun açıbdu. İndikilər lodu sənin canın çın. İndikilər lodu sənin canın çın. Çətin bunlar o cür nə sevinəydi. Kaş sağ olaydı üzümüzə güləydi. Kaş sağ olub bu meclisə də gələydi. Meydana elçin gələcək deyirlər. Meydana elçin gələcək deyirlər. Söz edirəm bu can tənim üçün. Mən də varam bu kəndi məskənim üçün. Lök vatanda mahnı oxudu mənim üçün. Gündüzüm gecədür sönüb çırağım. Dərdindən həsrətə düşən mən oldum. Öləndən sonra da qoy deməsinlər. Həsab əziyyətə düşən mən oldum. Mən oldum. Gəlin görün soraqlarımızı. Biz görürük arxa dayaqlarımızı. Biz də alqış deyək qonaqlarımızı. Elçinimizi yad ediyənlər gəlib. Elçinimizi yad ediyənlər gəlib. Elçinimizi yad ediyənlər gəlib. Sağ olun. Eşqazlarınız çox qarşıdır. Mən bilən əsəmdə səhnə yetimin, burada bir nəfər var ki, elçini çox tanıyır. Şüvalandan Məmməd müəllim, mən elə bu məqamı saxladım ki, onun bütün qəzəllərini, meyxananı bilən, əzbər, oynayan, dübarə olan bu Məmməd müəllimi dəvət edir. Alışarlıq qarşıyı, hoş gəlir. Allah Allah, Allah. Axşamınız xeyir olsun, hamınızı salamlayıram. Minnətdaram, Oxmaz qərdəşimizə. Şirzad qardaşımızə bunu təşkil ediblər. Həm də bu sarayın rəhbərliyinə çox sağ olsunlar. Mən vaxt məhdudiyyəti olmaq ilə bir epizodu danışacağım. Yəni sənətkarın sənətkar olmaq ilə. Bir gün fevral ayda mən üzük aparacaqdım. Dedim elçin, Allah qoysa filan gündə gələrsiniz də. Dedi, ha, yaxşı. İndi yayda öykü görüşək tez-tez toylarda. Qışlı da görüşmədi, yadından çıxdı, gəlməmişdi. Bir iki ay keçdi üstündə, aprel ayında bir şənlikdə görüşdik. Mən də şair dilindən danışırdı, dəmişə, görüşdik. Dedim, elçin, mən səndən küsmüşəm. Dedi, sən məndən küssən, geri bütün eldən küsəsən. Daha diyanmadan cavab vermək lazım. Dedim, nə olar, mən eldən küssəm, geri Çinlə barışım. Ki, qucaqlaşdıq. Dedi ki, mən sənin toyunda gün artadan gələcəm. 1993-cü il 12 iyunda gün artı gördüm gəlib toya. Eşitmişdim də ki, öz qovumunun toyu varmışdı. O da, elçin, bu vaxtı nə üçün? Toyu yola verərdim, qovumu gələrdim də. Dedi, yox, ora Ağa Mirzəni, Kərimi, Vüqarı qoymuşam. Amma mən sənə söz vermişəm, gün artı gəlməliyim. Belə oldu ki, saat 7, 8-in yarısıdır, deyirəm, ay Allah, elçinə bir söz verək, tez
Gitsin çıksın geçsin de kentte toyu var qovumunun toyudur. Yaver dayı da əyləşib. Allah rəhmət eləsin. Dedi nə danışırsam? Mən yaver dayı söz deməmiş durub söz deyər ha? Yox ə mümkün deyil. Ay sən başqa dönüm toyu qalıb. Dedi yox. Yaver dayı deməsə mən söz demərəm. Bir ağda göstərdilər. Gördü yaver dayı təkidlə çağırdı onu ki gəl. Sözümün canı nədir? Bu elçinə sənətkara nə lazım olan xüsusiyyət varsa bunu Allah Teala vermişdi. Görün söz verib sözünü yerinə yetirib. Böyüklüğünü yaver daydısın sonra. Sənətkara ad veren ən birinci onun xüsusiyyətləridir. Ona göre elçin bu adı halallıqla kazanıb. Halal eləyib buna Allah bu adı. 100 illərdə keçsə, 1000 illərdə keçsə bu ad onun üstündə halallıqla qalacaq. Odur ki elçin qardaşım Allah rəhmət eləsin. Allah ona yerini behişti gelesin. Meyhanada necə iz boyu halal iz halallığı ilə də gedəcək bağ üstündə. Çox sağ olun dostlar. Öpürəm sizdən anam. Çox sağ olun. Mən bir nəfərə sağ ol deyib gedirik. Hamımız yox ha, siz qalırsınız. Mən Kərbəla İsmail'a çox sağ ol demək istəyirəm. Bu Kərbəla İsmail'a alqışlayan xahiş edirəm. Öyle bir insandı ki, öyle bir şerli el becisi yoktu ki o adam yattan çıkarsın. Evlerden herhalde yastı da olsa kardeşlik eləyir, toyda da olsa kardeşlik eləyir. Her anda insan için kardeşlik, bugünkü günde de bu meclisinde, yaranmasında, inkişafında, yetişafında çok eziyet çekip, yani biz tek olmamışız, böyle dostumuz yanımızda olup. Kerbala çok sağ ol, can sağlığı. Ve Kamil, gör, ver gelsin göreyim ne var ne yok. Alkışlar ve kanatçıları, eşk olsun. Bahara bağlıdır. Çetin dövrlərdə bahar əyyami. Çetin dövrlərdə bahar əyyami. Şəhəli keçiddi əziz bayramı. Rəhmətli görmedi bu arzu kami. Onun adı parlak şuvara bağlıdır. Onun adı parlak şuvara bağlıdır. Doğuz bayramı bahara bağlıdır. Tarixini qədimdən danışırlar. Əlvanlar uşaq kutu yarışırlar. Bayramda küslülər barışırlar. Əhdi peyman düzül qara bağlıdır. Əhdi peyman düzül qara bağlıdır. Noğuz bayramı bahara bağlıdır. Noğuz bayramı bahara bağlıdır. Ağa Mirzə məni yaşadan elimdir. Meyxananı deyən şirin dilimdir. Dəfən mənim yarımdır, sevgilimdir. Koroğlu eşliyin yara bağlıdır. Koroğlu eşliyin yara bağlıdır. Noğuz bayramı bahara bağlıdır. Dedim ki aşk olan yara bağlıdır. Noğuz bayramı bahara bağlıdır. Azərbaycan bu bizim yurdumuz. Düşmən qarşısında da bozdurdumuz. Allah boysa qələbə çalar qordumuz. Ümidimiz pərverdi yara bağlıdır. Ümidimiz pərverdi yara bağlıdır. Noğuz bayramı bahara bağlıdır. Hoş gelip dövrana bahar bayramı. Hoş gelip dövrana bahar bayramı. Hoş gelmeden ben özüm ustad oldum. Nəğməni bülbül kimi feryat oldum. Halkımı gördüm bu gece şad oldum. Halkımı gördüm bu gece şad oldum. Yığıldık meydana bahar bayramı. Yığıldık meydana bahar bayramı. Hoş gelip dövrana bahar bayramı. Hoş gelip şair deyir dili bimar olsun, şair deyir dili bimar olsun.
bimar olsun. Aa İsmail her adamı danlamaram ben. Horuz döyrem durup banlamaram ben. Eçim eçim valla anlamaram ben. İstiği lafından eşdahar olsun. İstiği lafından eşdahar olsun. Şair geri halka taraftar olsun. Ay şair geleği büsün sözün dadını. Şair iken tanısın ustadını. Şair gerek ucasınız adını. Yazılı onda romanlı eşar olsun. Yazılı onda romanlı eşar olsun. Şair gerek halka taraftar olsun. Şair bugün dili bimar olsun. Kelimesi cevahir olabilmedi. Meyhanı dahil olabilmedi. Çok elleşli şair olabilmedi. Hindi de isteyir festeşar olsun. Şair gerek halka taraftar olsun. Şair odur meclislerde dillenir. Şair odur öz şotuna şellenir. Şair odur her bir elmi öğrenir. Şair hayatından haberdar olsun. Şair gerek halka taraftar olsun. Benim sözüm kupletedir bendedir. Maştağadan elçin numayendedir. Benim atam ay yetimhanemdedir. Garip olan gerek bu işi yar olsun. Şair gerek halka taraftar olsun. Bir kelmeyle pozum bunun övrağın. Bir git odur ki korusun torpağın. Kim kaldırır İslamiyet bayrağın. Onu görün ki dünya boyu var olsun. Onu görün ki dünya boyu var olsun. Şair odur etsin şirin sohbeti. Kaldı da lazımdı çeke zahmeti. Kimin ki vardır bu dine rağbeti. Perverdigar özü ona yar olsun. Meyhanada menteşi divanı var. İleğimde var bunda neçe tane var. Oy birinci sualım elenlar olsun. Oy birinci sualım elenlar olsun. Şair gerek halka taraftar olsun. Meyhananın bele keça keçinde. Kasıbların odun yanar peçinde. Yememişten ne bileyim ne var içinde. Evvel koyayım balon ükbar olsun. Şair gerek halka taraftar olsun. Şair gerek halka taraftar olsun. Bin görür şeytan görürem korkmuram. Yar demiş Elman görürem korkmuram. Yar demiş Elman görürem. Asıl gelin Müslümanın sesinden. Ben ne diyeyim Sovetler ölkesinden. Ermeninin korkmuram cümlesinden. Dalda Müslüman görürden korkuram. Dalda Müslüman görürden korkuram. Köşlü baştan Ermeniler yürüsler. İndirip girip gidenin turistler. Eskerlikte döküp beni uristler. İndi de İvan görürem korkuram. Kim görür şeytan görürem korkuram. Dalda Müslüman görürem korkuram. Başı düşsen şairin sözünden. Fəxrimdən söhbət açım eynən özündən. Qoxmuram mən müsəlmanın özündən. Əməllərini qan görürəm, qorxuram. Əməllərini qan görürəm, qorxuram. Cin görüb şeytan görürəm, qoxmuram. Hərdə müsəlman görürəm, qorxuram. Öz adınızla ayıb alayım sən müsüz. Necə ödürsən? İçliyəm boyam, necə ödürsən? Haa, bir gəlmədür səndə əqli kəmalə. Qurban olum mən bu elə mahalə. Bir-birini tutun sorğu sualə. Oldu o boşdan necə ödürsən? Oldu o boşdan necə ödürsən? Haa, bu elçinin olmayıbdır əziyyəti. Bu gecə bunun şirin gedir söhbəti. Toy eləyim də yaxşıdır vəziyyəti. Doldu çamadan, necə ödürsən? Adam, necədir sən? Aa, sən adam aydın olar yola görə. Su atarıq aydın olar yola görə. Əlləşirəm mən də savar sola görə. Elçin toyu eyləməyib pula görə. Hamı sənə qurban necədir? Aa, bu diş ki var əli bunun dişi dögür. Mən bilirəm bunun qızıl dişi dögür. Hər kəs də verməyən onda kişi dögür. Basır yalandan. Düzəkli tərlanmıcıdır kəmiyib. Söz alır ağzına özü çeyniyir. Kişi özgə heyetində neyniyir. İtirib vicdanını. Ömrümdə görmedim kərim tayından. Mən sənə vermərəm dostum payımdan. Məndə yoxdur indi aldım dayımdan. Həngi əl-həlvan.
cananımsan Bakılı ve dağlı ve yazım senin şehriyat bu nağlı ve çok cümleyden getirersen ağlı ve kellesi sersem kömür olsun sana kellem kömür olsun sana Çok sevdiğim bir müzik seslenecek. Yenilmez Batalyon filminden. Elçin ile özü de sevinir. Çünkü çok her toyda sipariş edildi, her toyda bu mahnı ifa edildi o gelende. Buyursunlar zahmet olmasa. Bunu da Elçin'e yüreği için sona ettiği bir daha çok sağ olun.